deyirlər. Lokal şəbəkə deyərkən, deyir ki, qısa məsafədə yaratdığımız şəbəkələrə deyirik lokal şəbəkədir. Bunlar nələr vasitəsindən yanardı? Kabellər vasitəsindən yanardı. Və bu kabellərin, bugünlərin biraz bəhs edəcəyi ondan qlobal şəbəkələrdən sonra əgər yorulmasa, tamı-tamına hamısını bəhs edəcəyim. Yorulsa əgər, bir hissəsini izah edəcəm, notlarını da göndərəcəm. Onsuz da yadımda qalanları izah edirəm sizə. Ki, yəni ardıcılıq olaraq beynində nələr qalıbsa onları izah etməyə çalışacağım. Geri qalanlarda notlarını verəcəm olsun. Önəmli dərsdir şəbəkələr mövzusu, onu deyimsə, həm də maraqlı dərsdir, önəmli olduğu qədər də maraqlı dərsdir. Şəbəkələrdən bəhs edərkən, lokal şəbəkələrdən bəhs edərkən demişdi ki, kabellər vasitəsilə qurulur əsasən və yəni qısa məsafədə daha effektivdir. Qısa məsafədə ən effektiv informasiya mübadiləsini bizə lokal şəbəkələr verir. Buna görə də əgər əlimizdə imkan varsa lokal şəbəkəyə görə qlobal şəbəkədən istifadə eləməyimiz məqsədə uyğun sayılmır. Səbəbi də lokal şəbəkə həm sürəti daha yüksəkdir, informasiya mübadiləsi daha yüksəkdir. Ona görə də yəni qısa məsafələrdə, qısa məsafəli informasiya mübadiləsində lokal şəbəkədən istifadə eləməyimiz daha doğrudur. Demişdi ki, bu zamanda istifadə eləyirik nələrdən? İstifadə eləyirik serverlərdən və klientlərdən. Server deyərkən mərkəz olan kompüterdən bəhs eləmişdik və yaxud da mərkəz olan bir cihazdan bəhs eləmişdik. Hətta nümunə göstərmişdik ki, demişdik ki, serverlər deyərkən, yəni öz kompüterimizi belə nümunə çəkməyimiz mümkündür. Yəni öz kompüterimizi belə serverə çevirməyimiz mümkündür. Yəni server olaraq istifadə eləməyimiz mümkündür. Buna görə də yəni server deyərkən sadəcə bir kompüter və yaxud da sadəcə bir cihaz nəzərimizdə tutmayın demişdik. Bu zaman yəni server olaraq istifadə etdiyimiz zaman bu qurğunun illaki şey olmaq məcburiyyətində deyil. Yəni kompüter olmaq məcburiyyətində deyil. Bu kompüterin yanında gördüyünüz də demişdim ki sizə sistem bloku deyil. Yəni adi bildiyimiz sistem bloku deyil. Təbii ki bunun da yenə deyirəm içərisində RAM-ı var, özünün nə bilim bütün hər bir şeyə ana platası var özünün, bütün qurğuların hamısı CPU-su var. Bütün qurğuların hamısı öz yerindədir. Sadəcə bunların sürətləri daha yüksək. Baha olduğu üçün yəni sadəcə özəl şirkətlər, özəl qurumlar istifadə edir bundan, amma belə baxdığımız zaman ən effektiv məlumat baza vasitəsi, yəni ötürmə vasitəsi olaraq lokal şəbəkədən istifadə edildiyimiz zaman ən unikal dediyimiz baza vasitəsidir. Nə deməkdir bu? İstifadə edirik nələrdən? Məsəl üçün, keçən səfərdə demişdik ki, banklarda, hər hansı şirkətlərdə, nazirin özündə olsun və yaxud da fərqi yoxdur. Özəl şirkətlərdə olsun, Veysaloğlu olsun, nə bilim, filan şirkət olsun, peşman şirkət olsun, heç bir fərqi yoxdur. Həmin şirkətlərin hamısında istifadə olunur serverlərdən. Çünki server bazadır, təməldir. Əsas məlumatlar toplanır serverdə və server üzərindən paylanılır. Qurduğumuz server, yenə deyirəm, bunu kompüter olaraq da qura bilərik, normal server otaqları olaraq da qura bilərik. Kompüter olaraq qurduğumuz zaman, təkrar eləyəcəm, sürət cəhətindən daha az olduğu üçün özəl serverlərdən istifadə edirik və hər şirkətin, bankın, qurumun özəl server otaqları olur. O server otaqları vasitəsindən də məlumatlar paylanmış olur digər klientlara. Yadınıza gəlirsə, bunlara da keçən dərsdə client demişdik. Bunların hər biri bir clientdir demişdik. Bu ola bilər kompüter olar, bu ola bilər, nə bilim, hər hansı bir telefon ola bilər, şəbəkəyə qoşulan və yaxud da şəbəkəyə qoşulan hər hansı bir printer ola bilər. Heç bir fərqi yoxdur, qurğudur sadəcə. Onlardan bəhs eləmişdik. Bu günlərimdə, burada da lokal şəbəkələrdə demişdik, ən önəmli olan şey OSI dediyimiz, yəni qısaca OSI modeli dediyimiz modellərdən istifadə eləmişdik. Hətta ən aşağı modeldən ən yuxarı modelə qədər saymışdıq. Burada bunları onsuz da notlarınızda vermişəm. Təkrar olaraq notlarınızda da oxuyacaqsınız bunların hamısını. Burada məsələ nə yerdədir? İndi biz başlayacaq qlobal şəbəkələrdən. Qlobal şəbəkələr, yəni lokal şəbəkələrlə bağlı keçən səfər keçmişdik deyə çox uzun-uzadı keçmədim o hissəni. Qlobal şəbəkələrdən keçən səfər bəhs elədiyimiz bu hissələr idi. Bir liniyaya qoşulurdu, şin topologiyasına və yaxud da hər hansı fərqli bir topologiyayla qoşulmaq mümkün idi demişdik kompüterlərə, hətta topologiyalarda izah eləmişdik keçən səfər. Bunlara da
Local Area Network deyirdik. Bu günləri Wide Area Network'dan bəhsedəcək. Wide neydi? İncisində hamınız maşallahsınız. Wide dediyimiz geniş mənasına gəlir, elə mi? Bu səfər global şəbəkələrdə, lokal şəbəkələrdə LAN-lardan bəhs edəcək, global şəbəkələrdə də WAN-lardan bəhs edəcək. Yəni, Wide Area Network dediyimiz sistemlərdə bəhs edəcək. Və bu sistemlərdə internet harada gördünüzsə, bilin ki, lokal şəbəkədən bəhs edirik biz. Çünki lokal şəbəkənin təməl məqsədi məsafə qavramını aradan qaldırmaq. İnternet bir lokal şəbəkədir. İnternet şəbəkəsi bir lokal şəbəkədir. Üzr istəyirəm. İnternet şəbəkəsi bir qlobal şəbəkədir. Hardan qarışdı, getdi başa. Üzr istəyirəm. Wide Area Network dediyimiz qlobal şəbəkədir və qlobal şəbəkənin də məqsədi məsafə şeyini qavramını aradan qaldırmaqdır, beynimizdən atmaq. Qlobal şəbəkə deyərkən, yenə deyirəm, interneti yadımızda saxlayırıq bəsidir. Yəni, o zaman beynimizdə daha şeylər, daha təkmil şəkildə canlanmış olar hər bir şey. Qlobal şəbəkə deyəndə müxtəlif şəhərlərdir, ölkələrdə yerləşəndir, ondan sonra hər hansı bir məsafəyə görədir, yəni uzun, uzaq bir məsafəyə görədir, paylaşılan şəbəkələrə deyirik qlobal şəbəkələr. Ona görədir, yəni elə adı da oradan götürüldüyü kimi qlobal şəbəkə deyə. Qlobal şəbəkənin növlərindən bir balaca bəhs eləyək sizlə. Qlobal şəbəkələrin növlərindən bəhs eləyərkən, elə burada yazım onu bir kənarına. Biri yazacaq. Hazırdan şərtlərə çevirək. Birinci. Birinci, şəhər növlərini sayırıq. Ondan sonra, ikinci, regional. Üçüncü, milli. Dördüncü olaraq da transmilli olaraq keçir. Şəhər deyərkən, hər hansı bir şəhərin içərisini, şəhər daxilinə əhatə edən şəbəkələrdə, qlobal şəbəkələrin içərisində, regional deyərkən, hər hansı bir regionu, sadəcə bir şəhəri yox, bir regionu əhatə edəndir. Milli deyərkən, ölkə daxilinə əhatə edir. Transmilli deyərkən, bir neçə ölkəni daxil edir içərisində. Yəni, dünyadan artıq bəhs eləməyə başlayır. Aydın da demək istədim. Yəni, bu da qlobal şəbəkələrin növləri dediyimiz zaman ağlımıza gələ biləcək 4 dənə nüansdır. Şəhərdir, regionaldır, millidir, bir də transmillidir. Şəhər deyərkən bir şəhərin içərisində əhatə edir. Regional deyərkən milli, hər hansı bir regionu bir neçə şəhərə əhatə edir. Milli deyərkən ölkə içərisində olan bütün şəhərlərə əhatə edir. Transmilli deyərkən də bütün, yəni bir çox ölkələri və yaxud da bütün ölkələri əhatə edən şəbəkələrə demiş oluruq. Bu da qlobal şəbəkələrin növləri olaraq qarşımıza çıxır. İnternetdən biraz bəhs eləyək sizə ki, internetin ən birinci, ən təməlini yaradan, yəni Amerikada yaradılan bir texnologiyadır internet. Advanced Research Project Agency tərəfindən, yəni daha doğrusu agency deyə yaradılmışdı ilk dəfə. Buna da ARPANET deyirdik əvvəlcə, lap təməlində. Yazılışını notlarınızda vermişəm, amma yenə də qeyd edək bura. ARPANET deyə, təməlimizin indi internet deyirik. Bax, o vaxtı ARPANET deyə gedirdi, ən təməli, başlanıcı lap təməli. ARPANET deyə gedirdi. Çox dərinlə vurğulamayacağım, tarixlərdən falan heç bir şeylə vurğulamayacağım, düşmürdü onlardan, heç tarixi də ehtiyac deyil. Çünki bizim işimiz informatikadır, yəni ondan bağlı, tarixlə bağlı indiyə qədər verməyiblər. İndən sonra versələr belə haqsızlıq olar, çünki bizim işimiz informasiya texnologiyalarıdır. Yəni, dərsimiz informasiya texnologiyalarıdır, ona görə yəni, heç vaxt soruşmayıblar tarixlə bağlı. İndən sonra da soruşacaqlarını zənn eləmirəm. Bəhs eləyək biraz interneti bizə təmin eləyən şəbəkə operatorlarından və provayderlardan. Nədir şəbəkə operatorları və provayderlar? Bax, hal-hazırda bizim şəbəkənin normal işini dəstəkləyən şirkətlərin hamısı şəbəkələrimizin hamısı şəbəkə operatorlarıdır. Amma
internet xidmətini bizə təşkil edən şirkətlərə amma provider deyirik. Bax, KTV bir providerdir. Nə bilim, Delta Telekom var, bir providerdir. Az Telekom var, bir providerdir. Birlink var, bir providerdir. Bunların hər biri providerdir. Eyni zamanda provider şirkətləri özləri də şəbəkə operatorları ola bilərlər və yaxud da müqaviləli şəbəkə operatorlarına işləyirlər 90%. İndi ad çəkməyimiz düzgün deyil, proqramımızda yoxdur. Həm də yəni, məxfili cəhətindən də adları açıqlamamız da legal cəhətdən düzgün bir şey deyil. Bir dənə hər kəsin bildiyi Delta Telekom var. Delta Telekom həm providerdir, həm də özü şəbəkə operatoru olaraq keçir. Bundan əlavə nələr göstərə bilərik? Delta Telekomdur, Azurotel var, ondan sonra Azerim var, Connect var, Bak İnternet var, nə bilim, Intrans var, KTV var, Birlink var. Bu saydıqlarımızın hamısı, bir sayğımda qalan-qalmayan hamısı. Bu saydıqlarımın hamısı internet provayderlardır. Yəni, interneti bizə verən şirkətlərə deyirik internet provayderlardır. İnterneti bizə biz nəyin vasitəsi ilə əldə edirik? Keçən səfər biraz bəhs eləmişdi əslində modeldən ki, modemin iş strukturu necədir, necə işləyir falan deyə. Modemin iş strukturundan bəhs eləyəcək, modemi yəqin ki, hamınız bilirsiniz da nə olduğunu bilməyən yoxdur artıq zamanəmizdə. Modemin iş strukturu analog siqnalları rəqəmsal siqnalları da analoga çevirən bir qurğudur. Yəni, bu əməliyyata da deyirik modulyasiya, demodulyasiya işlərdir. Əslində, modem sözü də burdan gəlir. Modem sözünü də əslində burdan gəlir. İstifadə eləmişik. Bircə saniyə göstərim hətta. Abral kimi eləməliyim. Bəli. Modem sözü də əslində burdan yaranır. Yəni, bizim hal-hazırda istifadə etdiyimiz modem sözünün gəldiyi yer buradır. Niyə izah elədim, bunu bilmədim, amma yəni, yəni proqramımıza da yoxdur ki, anlamında haradan gəlir falan. Boşu-boşuna 10 saniyəmizi yemiş olduq. Nəysə, yəni, azından bir məlumatınız olmuş olsun ki, modem sözü haradan gəlmiş olur. Modulyasiya, demodulyasiya işləri görür. Modulyasiya, demodulyasiyanda bəyəxlayım dediyim kimi nə olduğunu deyək bir də. Analog siqnalları, rəqəmsal siqnalları da analoga çevirir. Keçən dəfə izah eləmişdik, amma bir də təkrar eləmiş olaq. Analog siqnallar bizim telefondan gələn siqnallarımızdır. Telefon xəttindən gələn siqnallarımız analog siqnaldır. Analog siqnaldan biz internet almağımız mümkün deyil. Bunu hər hansı bir qurğu ilə biz rəqəmsal siqnala çevirməliyik ki, biz onu istifadə edə bilək internet deyə istifadə edə bilək. Bu işi də bizə təmin edən qurğunun adı modemdir. Yəni, modulyasiya, demodulyasiya işlərini görür və qeyd elədiyimiz, bayaqdan sadaladığımız bütün işləri bizə modem təşkil eləmiş olur. Yəni, qısaca, modemin işi analog siqnalı rəqəmsala, rəqəmsalı da analoga çevirir. Telefondan gələn xətti taxırıq, kabeli taxırıq modemə, onun içərisindəki həmin rəqəmsal telefondan gələn rəqəmsal siqnalı çevirir analog siqnalları çevirir rəqəmsal siqnallara və rəqəmsal siqnal olaraq da biz internet kimi istifadə edirik. Ondan sonra da artıq paylayırıq istəyərik qlobal şəbəkə kimi paylayaq, istəyərik lokal şəbəkə kimi paylayaq, artıq geri qalanı bizə aid olan bir şeydir, bizim bizə uyğun olan bir şeydir. Keçək növbəti bölməyə. Yəni, bir də modemlə bağlı mənim bu gəlib girən, çıxan yoldaşlarınız da mən bitər elədilər, fikrimi də toplaya bilmirəm. Modem demişik ki, informasiyaları kompüterin ikilik kodunda, yəni telefon siqnallarına və yaxud da tam əksinə çevirir. İkilik kodlarla çevirir, bunu yadınızda saxlayırsınız birinci. İkilik kod dediyimiz nədir? Yeni qatılan yoldaşlarınız da yəqin az da olsa məlumatları olmuş olar ilk dərslərdən. Növbəti proqram dərsdən onsuz da keçəcəyik lap birinci təməl dərslərimizə. Say sistemlərindən falan bəhs eləmişdik. Mənim səsimdə kəsilmə yoxdur. Bəzi yoldaşlarınız yazıb kəsilmə var səsinizdə. Xeyr, yoxdur. Yoxdur. Okey, bir nəfər dedi Vəsili. Madem dedik, informasiyaları kompüterin ikilik kodundan
yani ikili kod vasitəsindən istifadə edərək telefon siqnallarına və yaxud da telefon siqnallarını ikili koddan istifadə edərək əksinə çevirmiş olur. Yəni informasiyaları analogdan rəqəmsala, rəqəmsaldan analoga ikili kodlardan istifadə edərək çevirmiş olur. Bu səbəbdən ki, deyirik, kompüterdə hər şey 0 və 1-lərdən, yəni ikili sayı sistemindən ibarətdir deyə. Modemlərin bir balaca növlərindən bəhs edirəm, sonra keçəcəm digər hissəyə. Modemlər əvvəlcə çeşid-çeşid modemlərimiz var idi. Bunlar hansılar idi? İki dənəsi yadımda qalanlardan nümunə deyim sizə. Bəlkə də şirkətdə və yaxud da bankda işləyənləriniz varsa bilərsiniz. Hələ də dial-up modemlərdən istifadə edirlər. Dial-up modemlərin yeni şeyləri var, onlardan istifadə edirlər. Bunlar hansı modemlərdir? Aranızda bəlkə də yoxdur. 95-dən oyan olanınız var heç. 90-cı illərdə, 2000-ci illərin başlıqlarında biz internetə qoşularkən dial-up qoşulurduq. Dial-up bilirsiniz nə? Telefon xətti vasitəsindən qoşulurduq. Qoşulanda belə telefon səsi çıxırdı, ekrana, kompüterə gəldi belə ekrana yekə. Telefon səsi çıxırdı və başımıza bilirsiniz nə gəldi? Bir nəfər peşman olardı ki, telefonu götürsün, ev telefonunu götürsün. İnternet kəsilirdi. Yəni, ikisini eyni anda istifadə edəməyimiz mümkün deyildi. Bəli? Bizdə həyat elə idi, bu 1-2 ay düzəltmişik. Bu 90-cı telefonda gəldi. Bəli, o vaxt... Mən dayımcildə əvvəllər elə idi, mən bir əllət olmadım. Bəli, dial-up dediyimiz modellər onlardı yəni. Ondan sonra bunlar analog idi. Yəni, qurma idi. Özümüz əlimizlə qururduq onları. Basırdıq, internetə dururduq, öz kod yazırdı, girirdi, qoşulurdu falan. Kəsintilər yaşanırdı, bir də təzədən səs gəlirdi, qoşulurdu, bir də elə bir, nə bilim, böyük bir iş görürsən də, yəni kompüterdə. İndi bir barmağımızı öncədən basırıq, toxunuruq, qoşuluruq varlı sistemləri. İkinci olaraq modemlərdən, ADSL modemlərdən bəhs edirik. Bu, hal-hazırda da istifadə edirik bu modemlərdən. ADSL modemlər nədir? Adi telefon xəttlərindən istifadə edirik. Telefon xəttlərindən ayrılır. Normal bu günlərim istifadə edəyimiz 99.9 deyərəm ki, faiz modemlərin hamısı ADSL modemlərdir. Burada kəsinti yoxdur, çünki adi telefon xəttindən də istifadə edilir. İnternet xətti də əlavə gəlir deyən toqquşmalar olmur. Yəni, eyni xəttdən ayrılmır telefondan şey. İnternet. Eyni xəttdən ayrılmır. Yəni, belə bir şey deyim sizə. Bundan ötəri bir qurğudan istifadə edirik. Həmin qurğu bütün evlərdə olmuş olar yəni. İnternet olan, telefonla internet qoşduran hər kəsdə olmuş olar. Bax, burada iki dənə giriş olur belə. Cihazdır belə, balaca plasmas cihazdır. Arxadan gəlir telefon şunuru girir buradan. Buradan çıxdığı zaman bunlardan, yəni evin ofisi xətti gəlir, liniyası, telefon liniyası gəlir, girir qutunun burasından. Balaca bir dənə ağ qutudur. Buradan da ayrılır. Xəttin biri gedir telefonun arxasına, biri gedir modemin arxasına. Bu tip qurğulardan istifadə edərək internetlərimizi, yəni daha doğrusu belə deyim, evə gələn xətti, mənzilimizə və yaxud iş yerimizə gələn xətti çevirmiş oluruq, yəni ayrılmış oluruq, ikiyə ayrılmış oluruq. Bu ikincidir, ADSL modemlər dediyimiz modemlərdə yaşayırıq bunları. Bir də page-lərdən istifadə edərək, yəni page vasitəsindən qoşulduğumuz modemlər olur, daha doğrusu şəbəkələr olur. Bu da adı üstündə dediyimiz kimi page modemlərdir. Page növlərindən istifadə elədiyimiz zaman siqnallar artıq yenə də page üzərindən ötürülmüş olur. Yəni birbaşa page üzərindən ötürülmüş olur artıq. Modem və o tipli cihazlar, yəni cihazların növlərindən bəhs edərkən page modemlərdə Azərbaycanda çox istifadə olunmasa belə dünya üzərində əməli başlı yayğındır yəni. Yəqin ki, bir neçə ilə məğzini başa düşəndən sonra insanlar da tələbat yayılarsa yəni ki, istifadə olunmağa başlayan necə ki, 6-cı nəsil kompüterlərdən hələ istifadə edə bilmirik Azərbaycanda. Yəqin ki, qiymətinə görə də təxmin edirəm onu. Modemlərin sürətindən biraz bəhs edək. Modemlərin əsas xarakteristikalarına bəhs edəndə onların ötürmə sürətlərindən bəhs edirik. Yəni, filan modem filan qədər məlumat ötürür, filan modem güclüdür, filan modem sürətlidir, ondan al, bundan al, başqalarına məsləhət verə-verə dururum. Nədir bunlar bu sürət dediyimiz? Ötürmə sürətidir. Yəni, informasiyanın bir yerdən digər yerə nəql elədiyimiz zaman, yəni ötürdüyümüz zaman, onun sürəti ya saniyədə megabitlə ölçülür,
yani bir saniyede falan kadar megabit ötürür, bir saniyede falan kadar megabit ötürür diye. Veyahut da saniyede impulsla ölçülür. İmpuls dediğimiz zaman da bizim karşımıza artık megabit yok. Koyun ikisini de yazaq. Bir megabitle ölçülür. Megabit bölünsün saniyeyle. Yazabilsek megabit bölünsün saniye. Geçen səliqeyle de yazırıq. Bir de ölçülük nelerden? İkinci olarak yoldaşları sağ olsunlar. İmkan versen. Telefon mikrofondan mikrofonu telefonda koşmasaydım internette bağlayardım. Neyse. Megabit bölünsün saniyenin ölçülür sürati. Bir de impulsdan ölçtüğümüz zaman da boddan ölçülür. Yani bod ölçü vahidindən istifadə edəcək. Nədir bod deyəcəyik. Yani saniyədə impulsdan bəhs ediriksə boddan ölçülür. Əslində bunun Azərbaycanda məsələlərin içərisində isə bod deyə çıxacaq. Bunun orijinal adı bold diye yazılır. B-O-U-D diye yazılır. Ama bizdə məsələlər karşımıza çıxdığı zaman bold diye yazılacak. Birbaşa B-O-D. Bir de modemin buraxılış qabiliyyətindən bəhs edərkən bir dənə düsturumuz var. Xırda düsturdu. Onu da notlarımızın içərisində qeyd eləmişəm. Narahatçılıq yoxdur. Yenə də yəni videonun içərisində də qalsın deyə onun da düsturunu vermiş olarıq. Bir de saniyəlik. Hüseyin Ali. Harada kalmıştı? Bodlarda kalmıştı. Bodun düsturundan bahsedeceğim. Daha doğrusu bodun düsturu demeyek buna. Bodun neyle ölçülür? Modemin buraxılış kabiliyyatı dediğimiz bir şeydi. Modemin buraxılış kabiliyyəti. Modemin buraxılış kabiliyyəti. Buraxılış kabiliyyəti. Bərabərdir. Əslində ölçü vahidi ne yaza bilərik bunu? BPS deyə keçir. Bərabərdir. Bod vurulsun. Bit sayını. Neler dindi bunlar? Baxaq görək neler, nə demək istəmişik burada. Modemin buraxılış qabiliyyəti, yəni BPS-i hesablanarkən bod vurulsun bit deyirik. Məsələdə, bayaqlarım deyilmişim sizə deyən məsələ. Hə. Məsəl üçün, belə bir dənə məsələ var. Notları testlərdə, evə verəcəyim testlərdə var bu məsələ. Deyiz ki, əgər modemin sürəti 1200 bod olarsa, analog siqnalları 6 bitli informasiyaya malik olarsa, onda modemin buraxılış qabiliyyəti nə qədərdir? Yəni, BPS-i soruşur bizdən. Ya buraxılış qabiliyyəti deyər, ya BPS deyər. Əgər modemin sürətini veribsə, bod olaraq verir sürətini. Və yaxud da megabit bölünsü saniyə olaraq verir, heç bir problem yoxdur, eyni şey. Ha bod olaraq verir, ha megabit bölünsü saniyə olaraq verir. Əgər modemin sürəti 1200 bod olarsa deyir, modemimizin sürəti 1200 bod olarsa, çıxıb girən yoldaşlar, bir də qəbul eləməyəcəm, vallahi billah dərs bölünür. Modemin sürəti... Hamı dilədi? Məlim, bəli, proqram atır bizi birdən. Məlim, atı deyib, dərsini 4 dəfə atır. Yəni, internetinizdə olan problemdir, proqramı hamı niyə atmır ki? Hamıdadır o problem. İnternet məndə... Xeyr, məlim. İnternetdə də problem, valla, başqa bir şeydən. Nəysə, məndə belə deyib. Bəzlərimizi atmır, ancaq səsiniz qırıq-qırıq gedir. Yəqin hələ də bir cür təhsil edir. Bəlkə də. Məndə hər şey normal. Bağlayaqsa mikrofonları. Modemin sürətini verib 1200 bot deyə. Sürət olaraq verib. Bunları şeylərdə də izah eləyəcək. Testlərinin səhvlərini izah eləyərkən üzərində də izah eləyəcək onsuz da. Elə belə yaxşısı bir dənə məsələ tipini nə soruşa bilər, nə deyə bilər, onlardan bəhs edək. 1200 bot olarsa deyir.
analog signallarda 6 bitli informasiya olarsa, 6 bitli informasiyaya maruz olarsa. Bit sayımızda verip 6. Meselede de bizden soruşur neyi? Meselede de bizden soruşur ki modemin buraxılış kabiliyeti ne kadar? Yani BPS'i ne kadar? BPS'i soruşmak için ne kadar? Deyip üstür buradadır. Bot vurulsun, bot vurulsun bit. 1200'ü vuracaydım 6'ya. Alacaydım 7200. 7200 BPS diye de keçesiydi, cevabladı, şariyesiydi, gedesiydi. Yani bu kadar basit bir düsturu var, birbirine vurursan. Modemin buraxılış kabiliyeti veyahut da BPS deyirse, modemin sürəti, yenə deyirəm, bunu ola bilər botla versin, ola bilər megabit bölünsün, saniyeyle versin, heç bir fərqi yok. Modemin sürəti, bot olarak düşür bəl. Modemin sürəti vurulsun bit. Basit məsələdir, belə bunun kimi basit tipi məsələlərdir. Birbirinə vurursan, heç bir şey eləmirsin. Aydın da. Veya burada. Bunda böyle yok. Bəli. Deyir ki onda bölmə yoxdur da. Yani. Məsəl üçün tərsinə soruşanda bölmə o təbiidir da sizə. Yəni normal olmayacaq da onda. Bölmə niyə olmasın ki? BPS-i tapanda bodu bitə vururamsa, biti tapanda da BPS-i boda böləcəm da. Burada niyə olmasın ki bölmə? Normal bildiyimiz deyəcək düşdür. Bildim mən, bildim. Yəni sürət olaraq megabit də ola bilər, verə bilər, bot da verə bilər. Heç bir fərqi yoxdur. Aydın da bu hissədə. Mənim 11-də megabitlə hesablayanda zəhmət olmasa. Bunu megabitlə verməyib axı bizə. Botla verib məsələni. Eynidir. Bodun yerinə megabit yazarsan heç bir problem yoxdur. Düstur eyni düstur da. Fərqli bir şey yoxdur ortada. Biz siz nə deyirəm? Biti megabitə vuranda yəni dəyişiklik nətər olacaqda onu görmək istəyirdim mənim. Necə, megabiti vurmuşsan axı buna görə soruşur da onsuz da sizdən. Onu belə eləyək. Mən məsələn videosunu ayrı çəkirəm, videosunun üzərində izah eləyirəm. Problem yoxdur. Belə başa sala bilmədim. Oldu. Keçən deyə Van dedi. Lan nə oldu? Lan yadımdan çıxdı. Lan lokal şəbəkədir, Van global şəbəkədir. One deyərkən local area network, one deyərkən də wide area network. Biri lokaldır, biri globaldır. Bunları atdıq bir kənara. Növbəti hissəyə keçərkən bunlar istəyək, ARPANET falan bunlar geçsin. Biraz simsiz texnologiyalardan bəhs edəyəm, wireless texnologiyalarından bəhs edəyəm. Wireless texnologiyalarından, yəni simsiz texnologiya deyərkən nələrdən istifadə, yəni nələrdən bəhs edirik? Biraz bir-bir dənə-dənə sadalanmış olaq. Boğazım yaşlıyım başda. Birinci olaraq istifadə edirik GPRS-dən. GPRS yaşı çox olanlar yaxşı xatırlayır bunu. O vaxt istifadə edirdik GPRS-lərdən. General Packet Radio Service idi adı. Dəhşətli dərəcədə sürəti var idi. Babil texnologiyalardan bəhs edirdik və distasyon cihazlar falan var idi. Onlarda daha çox istifadə olunurdu bunlar. Sonradan telefonlara da uyarladılar. Ondan sonra baxdılar ki, sürət də zəifdir. Zamanla inkişaf elədikcə artıq hər biri yeni sistemə keçilmiş oldu. GPRS dediyimiz odur, mobil sistemdir. İkinci olaraq Wi-Fi sistemindən istifadə edəcəyik. Wi-Fi deyir sizə, bax həmin sistemdir. Wi-Fi dediyimiz Wireless Fidelity qısaldılmasıdır. Wireless. Fidelity sözün qısaldılmalarıdır. Üçüncü olaraq bəhs edə bilərik. Nədən? Üçüncü olaraq bəhs edə bilərik. Edge-lər var idi o vaxtı. Ondan sonra 3G, 4G texnologiyalar var idi. Dördüncü olaraq 3G texnologiyalarından bəhs edə bilərik. Beşinci olaraq nəyi qeyd edək? 4G texnologiyalarını qeyd edək. Nə bilim, WiMAX-lər var idi. WiMAX-lərdən bəhs edə bilərik. Altıncı.
Var mesela mobil sistemde de var idi. Normal global sistem, yani diğer kompüter sisteminde de sonradan uyarlama oldu ama tam təkmil olmadığı üçün WiMAX'ı sonradan diğerlerinden əvəz edirlər. Hal-hazırda en çok istifade olunanı Wi-Fi'di. Yani Wi-Fi dediğin sistemdi. IRDA'lar var idi hatta o vaxtı. IRDA'lar var idi o vaxtı. Ondan sonra IRDA'lar bilirsiniz nədir? Pultlarda daha çok istifade olunan texnologiyadır. Uzaqdan pultlar var ya, televizoru idare edirsiniz uzaqdan. Bax, həmin sistem IRDA sistemidir. Uzaqdan idare sistemidir. Yəni pultların hamısının istifadə olunduğu sistem, şəbəkə sistemi daha doğrusu belə deyim, bir-birinə bağlanma sistemi IRDA sistemi ilə qoşulur. Bir də nə deyə bilərəm? Bir də WAP-ı deyə. Məlum bu ilk portlar var idi. Onlar da bu tiplərə aiddir. İlk portlar da bu tiplərə aiddir, bəli. Amma ilk portda belə bir şey var idi ki, ilk portda məsafə problemi var idi. Onu globalın içərisinə əlavə eləməyimiz problemli idi. Çünki nə global kimi götürə bilmirdi onu, nə də lokal kimi götürə bilmirdi onu. O, şua vasitəsilə ötürməkdir. Amma idarə etmə sistemi olaraq IRDA ilə ICPort-u qarışdırmamaq lazımdır. Çünki IRDA'nın texnologiyası tamam fərqlidir, ICPort-un texnologiyası tamam fərqlidir. ICPort-u nə ilə müqayisə eləmiyorlar? Bluetooth-la müqayisə eləmiyorlar ICPort-u. Amma bu texnologiyalarla onu yox. Çünki bu normal bildiyimiz simsiz texnologiyalardır. Amma onlar da aslında simsizdir, amma biri var lazer üzərindən ötürmələri olsun, bir də var ki, şəbəkə üzərindən ötürmələri olsun. Bunlar şəbəkə üzərindən ötürmələrdir. Yəni, adi bildiyimiz, istifadə edildiyimiz pult sistemlərində belə şəbəkələrdən istifadə edirik. Bunlar bizim şəbəkə texnologiyalarımız idi. Baxaq indi, bunların ta qədimdən bəri nələr gəlib, nələr gedib, indi onlara bir-bir dənə-dənə baxmış olaq, rəngini dəyişək, bunlar qarışmasın bir-bir. Buradan da yazaq. Əvvəllər, lap təməlində 1G texnologiyasından başlayaq. 1G texnologiyası var idi. 1G texnologiyası haradasa 70-dən sonra, 80 civarı, 80-dən sonra yaranan bir şeylərdir, yəni 80-ci illərin, belə deyim, texnologiyası idi. Və hal-hazırda megabitlərdən bəhs ediriksə, sürətlərdə falan qədər megabitdir, falan qədər megabit sürət var falan deyə, təsəvvür edin ki, 2.4 kilobayt. Sürəti, internetin sürəti 2.4 kilobayt idi. Və 2.4 kilobayt bilirsiniz nə deməkdir? Yəni, bir dənə Google saytını açın, qoyun, gedin, nə bilim, bir toya bayramazada bir şeyizi görün, qaydın gəlincə, yavaş-yavaş Google sözünün qırısı görsənməyə başlayır yavaş-yavaş. Yəni, elə bir sürətdən bəhs edirəm, amma o da İnsanlara o belə çox şey gəlirdi, yəni qeyri-adi bir şey gəlirdi. Yəni, yox idi çünki texnologiya olaraq, mən sizə 80-ci illərdən alışam. Artıq 90-cı illərə doğru 2G texnologiya, yəni bir də belə bir şey deyim ki, 1G texnologiyalarında mesajlaşma sistemi var idi bir dənə. Başqa da heç bir şey yox idi. Yəni, tekst mesaj göndərmə var idi, bir də zəng gəlib zəng etmə var idi. Başqa da heç bir özəlliyi yox idi. Yəni, şəbəkə olaraq heç bir özəlliyi yox idi. Sadəcə zəng edə bilirdim və mesaj göndərə bilirdim. Keçdik 90-cı illərdən artıq yavaş-yavaş 2G texnologiyasına keçərkən burada ortalama arası 64 idi səfərin arası. Hə, 2G texnologiyasında. 64 yazmadım, hə. 64 kilobaytdan bəhs edirdi artıq. Saniyədə 64 kilobayt ötürməyə başlayırdı sürətlər. 2.4 kilobaytdan 64 kilobayta yüksəlmiş oldu. Bu zaman insanlar elə bilin ki, həm toya bayrama yox, elə bilin ki, 2 dənə, 3 dənə toy bayrama gedirdisə, indi 2 dənə toya gələndə bəhs edir ki, o da yüklənmiş olsun ona kimi. Keçək digərinə. Haradasa 2000-ci ildən sonra, 2001-2002 civarına təsadüf edir səhv eləmirəmsə, 3G texnologiyaları çıxmağa başladı. 3G texnologiyaları Azərbaycanda hələ təzə-təzə keçirik 4G-yə. Səhv eləmirəmsə, birinci iPhone 3G ilə olubdu, deyilə? Bəli, doğrudur. İlk dəfə internet şəbəkəsindən bəhs edərkən, telefonlarda internetə qoşulmaqdan bəhs edərkən, 3G texnologiyasından bir yerdə gəlib. Və mobillə internetin qovuşduğu yeganə ortamdır. İnternetin telefonla qovuşduğu yeganə ortamdır. 3G texnologiyası.
2000-ci illərdən, 2000, 2001, 2002, bax bu illərdən sonra gələn texnologiyadır, yəni çıxan texnologiyadır və sürət olaraq da saniyədə 2 megabayt ötürürdü. Bu bir süt nə demək idi həmin dönəmlər üçün, yəni dəhşət bir şey idi. Saniyədə 2 megabayt ötürüldü. Ondan sonra, yəni bu sistemdə, burada artıq həm mesajlaşma sistemləri var idi, həm də internetə girmə sistemləri var idi. Bax, bir-bir başdan təkrarlayayım. Lap birincidə 1G-də nə mesajlaşma sistemi yox idi, nə bir şey. Sadəcə zəng gəldi, zəng getirdi 1G-də. 2G-də mesajlaşma sistemi ilk dəfə 2G-də yaranıb. 3G-də mesajlaşma da var. Üstünə üstlük bir də internet əlavə edirlər. 4G-dən bəhs edək. 4G-də artıq hal-hazırda istifadə elədiyimiz şeylərdir. 4G şəbəkələrdə sürət olaraq da artmış oldu. Artıq 100 megabayt bölünsün saniyədən bəhs edə bilərdik. Və burada da əlavə olaraq həm mesajlaşma sistemi, həm telefonla danışıq sistemi, həm internet sistemi plus olaraq onlara da əlavə olaraq burada görüntülü danışma sistemi də gəlib çıxdı artıq. Görüntülü danışma sistemi ilk dəfə 4G sistemində gəldi. Yəni, görüntü sistemi... 5G-də də nəsə var. Bəli. 5G-də də 4G kimi nəsə üstündə gəlir təzə bir şey bilmədiyiniz. Bəli, deyəcəm indi. 5G texnologiyası yoxdur proqramımızda, amma yenə də deyirəm, Azərbaycanda... İndi buradan sniper nəzərdən vuracaqlar bir dəqiqə məni. 5G texnologiyası istifadə olunur nələrdə? Artıq son texnologiya, yəni bu... Bu qədər dünyanın başına açdıqları oyunlar, bu qədər, nə bilim, bəzi sosial çevrilişlər deyim. Çox ora girməyir. Bəli, sosial çevrilişlərdən bəhs edir, bəhs edirik. Yəni, bunların hamısının səbəbi zəmanəmizi 5G texnologiyasına keçirməkdir daha doğrusu. Səbəbini indi deyəcəm özünüz başa düşürsünüz. Səbəbini deyəcəm, özünüz başa düşəcəksiniz nə demək istədiyimi. Burada artıq 2020-nin texnologiyasından bəhs edirik. Yəni, içərisində olduğumuz ilin texnologiyasından bəhs edirik. Bu da 5G texnologiyasıdır. 5G texnologiyası nədir? Uzaqdan idarə etmə sistemlərindən bəhs edirik artıq. Uzaqdan idarə etmə sistemləri deyərkən nələr nəzərdə tuturuq? Əvvəl olan sistemlərdən, artıq 1 GB-dan bəhs edirik bir dənə saniyə olaraq. 1 GB bölünsün saniyə sürətlərdən bəhs edirik. Bu nə deməkdir artıq? Bu, barmağımızı ilə bir ki, enterin üzərində toxundurmaqla əməliyyatı icra eləməyin saniyəsi saniyəsinə uyğun. Yəni, işıq sürəti kimi bir sürətdir, əməliyyat sürətidir. 5G texnologiyasında həm mesajlaşma, həm internet, həm görüntü sistemi var. Görüntü sisteminin yanında bir də əlavə olunub nə? Ağıllı ev sistemləri, ağıllı qurğu sistemləri, ağıllı robot sistemləri və yekun olaraq uzaqdan idarə olunan insan sistemlərindən bəhs edəcək artıq. Çünki 6-cı nəsil kompüterlərdən bəhs edərkən... Mənim siz elə tipi qoşdunuz bizə. Bəli. Bizə tipi qoşdunuz mənim ayaqsız. Deyirlər ki, bizə çip qaqacaqlar, nə bilinə qaracaqlar. Baxa, həmin söhbətdir. Heç nə taxıb eləmirlər, ehtiyac da qalmır. Çünki üzərimizdə elə bir cihazlar gəzdirdik ki, yəni bizə çipin taxılmağa heç ehtiyac yoxdur. Yəni saniyəsində bir insanın hərəkətini izləməyimiz və yaxud da o insanın, necə deyim, nəyəsə çox qarışıq qurcalamayım oralarını. Yəni, qısaca belə bir şey deyim sizə ki, 1 GB-ın üzərində bir sistemlə bəhs edirik. Qeyri-adi bir sistemdə, həqiqi mənada da, indi önümüzdəki dönəmlərdə daha yaxşı başa düşəsində demək istədiyimi, uzaqdan uzağa birisinin maşınını, birisinin evini, birisinin evə gəlmədən evdəki kondisioner kontrol eləməkdən bəhs edirəm, uzaqdan idarə etmə sistemi ilə, şəbəkə sistemi ilə, hal lokal şəbəkə sistemindən bəhs edirəm sizə. Maşını idarə eləməyimiz mümkündür. GPS-ə qoşursan, hara ürəyin istəyir, orada gedir. Yəni, bunlar əlavədə... Bəli. Lokal yoxsa qlobal? Qlobaldan bəhs edir, lokaldan bəhs eləmirik. Lokal da deyəcək, ona görə mənim.
Yok, bugünlerim dersimiz globaldı. Quşlasam arada problem yoktu. Yani birinci globaldan bahsediyor. Bugün dersimiz sırf globaldı. Yani lokal çetin zaman izah edilmişim. Ona göre de... Bana deyim, önce temelli inkişaf edilmiş. Aslında edilmişik sadece bizim ora çetmemize hala hazır değil. Dönem olarak da, insanlık olarak da, neler deyim, şuurlu cahitlerden olarak da hala ki tam hazır değilim. Mən elə gəlir aslında. Mən sadece fikrimdir, şahsi fikrimdir. Ben videonun rekordu ise. Məli, bir sual verə bilərəm. Bəli, buyurun. Ağıllı ev sistemleri dediniz. Ben. O axı çoxdandı var. Tək indi 2020'ye aid. Bax, 2020'nin texnologiyası deyirəm sizə. Ağıllı ev sistemleri çoxdan var. Çoxdan proyektleri var daha doğrusu. Yəni icra olunan hər hansı bir şey yoxdur. Proyektleri var. Amma 2020-ci ilin, yəni bu içərisində durduğumuz ilin sistemi olarak keçir. Çünki bu ildən etibarən onları sadəcə qurğulara yox, insanlara da tətbiq eləməyə başladılar. Yəni, o sadəcə bir proyekt olarak kalmışdı. İndiyə qədər televizordan başqa harada görmüşdü ki, uzaqdan, məsələn, iş yerində oturum, haransa kontrol edeyim. Ancaq televizorda reklam kimi göstərdilər onu. Amma bu ildən artıq həm icrasına, həm satışına başladılar onu. Yəni, indiyə qədər nə icrası, nə satışı, hələ bir şeyi yox idi. Ağıllı ev sistemlərinin bu ildən etibarən artıq həm kütləvi şəkildə istehsalı, kütləvi şəkildə icrasına başlandı. Müəllim, keçən mən bir konferansda olmuşdum. Orada dedilər ki, elə bir şey Bakıda mövcuddur da, hansı bir, nə bilim, otellərdə mi, lüks evlərdə mi? Otellərdə yox, yox. Belə bir şey var idi ki, lokal şəbəkə ilə qoşurdular, aşağıdan sən çıxana kimi yuxarını seyredirdilər. Hə, qoşurdular sən. Sən aşağıdan düyməni basırdı, kondisioner yuxarıda qoşulmuş olurdu, televizyon açılmış olur. Hə, o çoxdandan var. Onun bundan 5G şeyinin texnologiyasına əlaqəsi yoxdur yani. Amma yani proyekt olarak çoxdanın proyektidir, doğrudur. Çoxdan bəhs edirlər, çoxdan reklamlarını edirlər. Bu ildən artıq tamam fərqli, yani adını çəkməyə ehtiyac olmayacaq sektorlarda da istifadə olunmağa başladılar. Yani gələcəyin texnologiyası, 5G texnologiyası dediyimiz texnologiya budur. Və plusları ilə bir yerdə də minuslarını özü ilə gətirir, yani. Qaçınılmazdır, yani istəsək də istəməsək də bu olacaq. Başqa yolu yox. Davam edək internet qlobal şəbəkələrindən. İnternet qlobal şəbəkələri deyərkən bütün onları fərqləndirən nə oldu ki bəs? Bəli. Başa düşmədim. Soruşur ki 4G ilə 5G-nin fərqi nə oldu? 4G ilə 5G-nin fərqi onda oldu ki 5G-də dedim ki artıq uzaqdan idarə etmə sistemləri gəlir. 5G-də sürət fərqi var. 5G-də artıq ağlı ev sistemləri var, uzaqdan idarə eləmə sistemləri var. 4G-də o yox idi. 4G-də sadəcə görüntü var idi, ondan sonra mesajlaşma var idi, bir də internetə girmə var idi. Burada həm internetə girmə var, həm görüntü var, həm mesajlaşma var, plus üzərinə bir də uzaqdan idarə etmə sistemləri var. Çünki işin içərisinə nanoteknologiyalar girir. Nanoteknologiyalar da daxil olsaq, səhərə kimi buradayıq. Ona görə də qısa olaraq hərəsinin birinin digərindən üstünlükləri var, onları dedim. Paşinyanı məhv edən puallar misal üçün. Bəli, bəli, bəli. Onlar da 5G texnologiyalarda son əsrimizin texnologiyalarıdır, bəli. Hələ bu dünən oxumuşdum 6G internet buraxıblar, amma hələlik yəni proyekti var, işlədirlər amma yəni dünyada. Odur da məsələ. Onlar bax bu 2020-dən etibarən satılmağa başlayacaqdı hamısı. 6G məllim. 6G-ni demirəm, 5G-ni deyirəm. 6G-ni çıxardıblar, məlum, 2028-də satışa bıraxılacaq. Hələ 5G-ni bu illərim 2020-ci ildə ilk dəfə Çində istifadəyə bıraxılar. Hələ 5G təzə heç də dünya üzərində istifadəyə çıxıb. Hələ 6G-yə bizim hazır olmağımız üçün çox var. Hələ nanoteknologiyanın biz nə olduğunu bilmirik. Nanoteknologiyanın bizə qatdığı faydaları və zərərləri biraz olsaq, insanın ağzı çıxlayar. Yəni, o dərəcə şeyləri var. Məlum, o hamıya gələcək, yoxsa sadəcə, siz deyiniz kimi, satışa da çıxır. Yox, yox, normal telefonu açasan ki 4G yerinə 5G yazılıb, odur yəni. Hiç xəbərin də olmayacaq, sənin istəyin də çalışamamayacaq, narahat ol. Telefonlar çıxardacaqlar, 4G ilə işləməyəcək telefonlar. Məcbursan nömrəni dəyişəsən, bizə neynədilər əvvəl, yekə nömrələr var idi, sim kartlar. Dedilər, gedin 4G sim karta keçirdin, Azərselə gedin, pulsuz keçirirlər. Hamı axışdı, getdi, keçirdi. Mənim iş orası yani, ki, sim kartı da yox eləyirlər da, e-simlər əmələ gəlir.
Bəli, bəli, bəli. Yəni tamam yəni dəryadır da yəni texnologiya sistemi dəryada danışdıqca danışacaq. Ona görə mövzumuzu bitirə bilməyəcəyik elə olsa olsa. Davam edib də dərsimizə mövzumuzu tam kənara çıxmayaq mövzumuzdan istəyirsiniz. Dərsin sonunda kim rəis istəyir qalar ətraflı olaraq 2 saatdan çat. Problem yoxdur. İnternet şəbəkələrindən bəhs edə biraz. İnternet şəbəkələrindən bəhs edəcəm. Dünyanın bütün şəbəkələrini birləşdirən qlobal şəbəkəyə deyirik internet şəbəkəsi. Dünyada olan bütün şəbəkələri birləşdirən şəbəkəyə, yəni birləşdirən qlobal şəbəkəyə deyirik internet şəbəkəsi. Yəni internetə bəzən şəbəkələr şəbəkəsi də deyirik. Yəni bu da termin olaraq çıxar bəlkə də qarşınıza. Şəbəkələr şəbəkəsi və yaxud da bütün dünya şəbəkələrini birləşdirən qlobal şəbəkəyə deyirik internet şəbəkəsi. Nəyə görə şəbəkələr şəbəkəsi deyirik buna? Şəbəkələrdə həmin şəbəkələrin abonentləri arasında hamı üçün eyni olan, hamıya görə, yəni bütün insanlara görə eyni olan ümumi bir qaydalar olmalıdır. Və bu qaydalara da internetdə deyirik protokollar. İnternet protokollarından bəhs edəcəyik indi. İnternet protokolları əslində internetdən hər gün istifadə elədiyimiz üçün internet protokollarından da hər gün istifadə eləmiş olur. Özümüz bilməsək də, hiss eləməsək də hər gün internet protokollarına uyuruq əslində. Yəni, protokol deyəndə şəbəkələrin, daha doğrusu şəbəkədə olan bütün kompüterlərin bir-birindən ünsiyyət dilinə biz deyirik protokollar. Nələrdir bu ünsiyyət dilləri? Gəlin biraz onlardan bəhs edək. Ekranı təmizləyim. Başlayaq, burada da qeyd edək, siz də görün. Birinci olaraq, hal-hazırda aktiv olaraq daha doğrusu ən çox istifadə elədiyimiz qarşımıza çıxan TCP-IP protokollarından biraz bəhs edəcəm. Nədir TCP, nədir IP, indi onlardan biraz bəhs edək. TCP-IP protokollarından bəhs edərkən internetdə ən əsas protokoldur, təməl kök protokol deyirik TCP-IP protokoluna. Bu protokol iki hissədən ibarətdir, elə özü də üstündə də gördüyü kimi TCP-dən və IP-dən ibarət. IP protokolu dediyimiz IP-nin əslində hər zaman işlədiyi IP belə getdi, IP belə gəldi. IP internet protokol deməkdir əslində. İnternet protokol sözünün baş hərfləridir. IP dediyimiz budur. Bir də TCP var. TCP də Transmission Control Protocol gedir. İndi bunların hamısının dənə-dənə nə anlama gəldiklərini, harada istifadə edildiklərindən biraz bəhs edək. IP protokolu hər zaman istifadə edilir yonsuzda. Bütün cihazların hər birinin adres, əgər internetə bağlanmışsansa, hər kəsin bir IP protokolu var. IP protokolun yoxdursa internetə bağlana bilmirsən. Və yaxud da Transmission Control protokolunda eyni şəkildədir. İnternet protokollarını, yəni internetə girməyimiz üçün bizi idarə edən protokollar bunlardır. Və bu, istəsək də istəməsək də bu protokollara biz uyuruq. Yəni onların müəyyən elədiyi, təyin elədiyi şeylərə, standartlara biz uyuruq. TCP protokolundan bəhs edərkən nəqliyyat protokoludur bu əslində. Bu bir dənə də notlarınızda bilməm, qeyd eləməmişəmsə əlavə edərəm göndərməmişdən qabaq notlarınıza. Nəqliyyat protokoludur. Transmission control protokol dediyimiz nəqliyyat kontrolu protokoludur. Yəni, verilənlərin ötürülmə protokolları, yəni ötürülmə protokolundan bəhs edərkən, paket dediyimiz o internet üzərində olan bizə verilən o paketlərin lazım nöqtəyə düzgün çatdırılması üçün istifadə olunur. Yəni, həmin o çatdırmanı təmin eləyənə deyirik TCP protokolu. IP protokoluna da amma deyirik marşrutlaşdırma protokolu. IP marşrutlaşdırır, TCP-də göndərir. Yəni, bu iki protokol bizim üçün, internetə girməyimiz üçün, internetdən istifadə eləməyimiz üçün ən vacib protokoldur. Marşrutlaşdırma protokolları deyirik, internet, yəni IP, internet protokolu deyirik. Biri olmasa, öbəsi deyirlər. Biri olmasa, digərini istifadə edirik əslində, amma belə normalda siz yox. Belə nə barədə siz yox? Normal internetə qoşulursunuzsa, heç bir müdaxilə eləmədən, heç bir şey eləmədən, cihazsız-mihazsız internetə qoşulursunuzsa, bir dənə modelindən interneti götürüb qoşulursunuzsa internetə, yəni bunların ikisindən də istifadə edirsiniz əslində.
informasiyanın, yəni internet vasitəsindən hərəkət etdirilməsi də, marşrutlaşdırılması da daha doğrusu belə deyim, IP protokol vasitəsindən olur, yəni internet protokol vasitəsindən olur. Bir də digər şəbəkə protokollarının bilgisindən bəhs edək. Proqramımızda biri var səhv eləməmsə, amma hər, yəni iki dənəsindən bəhs edəcəm, ya və yaxud da üçündən bəhs edəyərik, baxaq vəziyyətə görə. Biri UDP protokoldur. UDP protokol. Nədir UDP? Bu protokol deyəndə bildiyimiz protokol sənə kim nəzərdə tutur, yoxsa necə? Bəli, elə odur, elə odur. Sənəd kimi nəzərdə tutulur. Çünki onlayn da olsa biz hər hansı bir dünyada yaşayırıq. İnternet bir dünyadır. Və həmin dünyanın da özünə uyğun qanunlar var, qaydalar var. Biz bu dünyaya gəlmiş isə qanun nədir? Heç kimi öldürməməliyik, heç kimi incitməməliyik, birisinin hüququna toxunmamalıyıq. O da onun kimi bir şeydir. Hərəsinin özünə uyğun qaydası, qanunu, protokolu var. UDP protokolu deyəndə satmaları bilmirəm, düşər mi sizə, düşməz mi? User datagram protokoldur bu. Axırını pır yazıram, özünüz başa düşər. User datagram protokoldur. Yəni, nə zaman istifadə edirik? Normal real zamanda səs və görüntülərin göndərilməsində istifadə edirik sadəcə. Səsin, görüntünün göndərilməsi UDP protokol vasitəsindən olur. Bir də əvvəllər, lap əvvəllər, TCP-IP-dən əvvəl, bəlkə qarşınıza bir anlayış olaraq bəlkə çıxa, TCP-IP-dən əvvəl eyni işi görən IPX, yəni eyni işi görürdü, IPX-dən SPX var idi. Eyni işləri görürdülər. Yəni məqsəddə eyni idi, amma TCP-IP protokolları, yəni TCP ilə IP, bütün sistemlərlə asanlıqla işləyə bildiyinə görə IPX ilə SPX-ə ehtiyac qalmadı. IPX ilə SPX qarşıza çıxarsa, yəni elə sistemlər var ki, məsəl üçün Novell-in sistemləri var, bilmən məlumatınız var yoxsa yox. Novell Network sistemləri var idi. Novell Network-in sistemləri nə işləyir sadəcə? Yəni, Novell Network sözünü yadınızda saxlasanız bəs eləyir, IPX ilə SPX sadəcə onlarda işləyir. Ona görə də bizim hal-hazırda işlətdiyimiz bu Microsoft-un sistemləri ilə uyumlu olmadığı üçün, istifadə edə bilmədiyimiz üçün TCP-IP protokolunu, sonradan demək olar ki, hal-hazırda ləğv olunub, yəni sistemdən istifadədən çıxarılıb. Ən önəmli protokollara keçirəm. Ən önəmli protokollara keçirəm. FTP protokolu var. FTP protokolu file transfer protokoldur. Failların ötürülmə protokoldur. Bütün saytların, bircə saniyə görüm, hər hansı bir saytın FTP-sini tapa bilsəm göstərəcəm sizə. Acı məsəl üçün, YouTube saytının var mı şeyi? Bir dənə baxaq. Hə, zoom-a qoşulmuşuq deyən. Buradan baxaq hər hansı bir şeyə. Google.com saytına girdik. Bax, bütün saytlar, ekran hamıda görsənir. Bütün saytların hamısı əslində ekran görsənir hamıda. Bəli, bəli. Bəli, bəli, bəli. Yaxşı. Bax, bütün saytların qarşısında əslində protokollardan bəhs eləyirik biz. Saytların adını yazarkən qarşısında HTTPS gəlib bunda, bəzilərində HTTP-dir, hərəsində fərqli-fərqlidir. Bunu silib, bunun yerinə mən FTP yazası olsam, yəni protokol olaraq mən bunun FTP protokolunu istəyirəm deyəsə olsam, ekranda bax belə bir özəllik gəlir. Mən hal-hazırda şeydə Zoom-un içərisindəyəm deyən, neysə, açıq open verək, başqa bir sistemdə açır görüntünü. Yəni, verir bizə nəyi? Deyir, FTP protokoluna girməkdən ötəri bizim Google sistemində elə bir icazəmiz yoxdur və yaxud da Google Chrome-un bizə verdiyi elə bir icazə yoxdur. Protokol dediyimiz qısaca, bax, bunun qarşısında yazılan sözlərdir.
Bak, ace tipini yadınızda saxlayın, indi dərsin davamını izah edin. İkinci olarak bəhs edəcəyimiz protokol, çünkü F tipidən sonraki ace tipi protokoldur. F tipi dedik, file transfer protokoldur. Məsəl üçün, mən bir sayt yaradıram və əlimdə kodlar var və əlimdə həmin saytın materialları var. Həmin saytın materiallarını mən sistemə yükləməkdən ötəri FTP protokolundan istifadə eləməliyim. File transfer protokol. Mən kamstat.az saytını yaradarkən əvvəl kompüterdə yaratdım onların sistemini, həmin sistemi və o sistemi yükləməkdən ötəri də FTP protokolundan istifadə elədim. FTP protokolundan, yəni bizim faylları, hazırladığım kodları və materialları, orada gördüyü şəkilləri, özəllikləri yükləməkdən ötəri də FTP protokolunu ötürəcəyimiz xüsusi proqramlar var. Bu proqramlara nələri, çox proqram var əslində. QTFTP var. QTFTP proqramı var. Ondan sonra nə bilim, FileZilla var. Mən nə demək, çox QTFTP. Bunlar proqramın adıdır. Bu hansı ki, biz sistemdə, yəni normal hazırladığımız bir sistemi kompüterin, daha doğrusu saytımızın serverinə yükləməkdən ötəri istifadə elədiyimiz proqramlar. Hansı ki, bu proqramlar bizə FTP özəlliyini verir. FTP dediyimiz nədir? Faylları transfer eləmə özəlliyi verir. Yəni, mən əlimdə olan faylları internetə yükləməkdən ötəri, transfer eləməkdən ötəri, saytımın yaddaşına yazmaqdan ötəri istifadə eləməliyəm FTP protokoluna. FTP protokolunda istifadə eləməyim üçün bəzi xüsusi proqramlar var. Bunlardan da QTFTP'dir, FileZilla'da çoxdur proqramlar. Verəcəm notlarınızın arasında bir neçəsini. Bu tip proqramlardan istifadə edirəm yəni. Əlimdə bir material var, o materialları internetdə saytımın daxilinə yerləşdirməkdən tərz istifadə edirəm. Adını nə demək istəyirəm? Bax, məsəl üçün, mən... Comstat.az-ın içərisində social deyə bir bölmə yaratmışıq. Bax, bu bölmədə. Akademik Kadrlar Birliği deyəcə mənim kurs rəhbərliyim, daha doğrusu hamısının bir dənə belə bir proyektimiz var idi ki, təhsillə bağlı bir sosial şəbəkə yaradaq deyə. Həmin sosial şəbəkənin təməlləridir, hələ tam hazır deyil. Həmin sosial şəbəkəni yaradarkən belə əlimdə olan kodları, yazdığımız kodları FTP protokolu vasitəsilə, FTP proqramlar daha doğrusu vasitəsilə atdıq sistemimizə, kamstat.az saytının hostingini atdıq. Birazdan hosting domeninin olduğunu da izah edəcəm sizə. Atdıqdan sonra da kodlarımız burada işləməyə başladı. Dünyanın harasından istənsə girib görülmək mümkündür artıq. Çünki qlobal şəbəkəyə bağlanmış oldu. Bu da belə. Keçəyin, HTTP protokolu nədir? HTTP protokolu Hypertext Transfer protokolu dəsində. HTTP protokolu. Və yaxlayım, saytların qarşısında dedim ki, bunu yadınızda saxlayın görəsiz deyə, HTTP protokolu deyə. Bütün saytların qarşısında var. HTTP protokoluna uyğun gəlməyən bir sayt yoxdur. HTTP protokoluna daha doğrusu belə deyim, açılmayan bir sayt yoxdur. Bütün saytlar əvvəl HTTP protokoluna uyğunlaşır, ondan sonra sayta yüklənmiş olur. Daha doğrusu saytımız yüklənmiş olur. HTTP-nin də qısaldılması, daha doğrusu açılışı, Hypertext Transfer Protocol. Hypertext Transfer Protocol olarak geçir. HTTP protokolu budur. Burada hipermətnlərin ötürülmə protokolu diye geçir. Burada yani bu protokolun adı. İnternette yerleşen bütün resurslara əl çatanlığı, yəni yetərliliyimizi təmin edən protokoldur. Yəni, HTTP protokolu olmasa biz heç bir sayta girə bilmərik. HTTP protokolu var deyən biz saytlara girə bilirik, həmin saytlara açıb onun üzərində yəni, işləm aparmağımız mümkün olur. Bəzi saytlarda HTTP-nin qarşısında S işarəsi də gəlir. Bayaqlarım gördünüz, dedim, YouTube-un qarşısında və yaxud da Google-un qarşısında HTTP-dən sonra bir dənə də S var idi. O S-in də adı secure-dir. Yəni, gizliliyin təmin olunduğu
saytlarda, daha doğrusu güvenliğin tam təmin olunduğu saytlarda HTTP'den sonra bir tane de S koydular əlavə olaraq. HTTPS protokolu olur artık. Növbəti izah edəcəyimiz protokol NNTP protokoldur. NNTP protokolu nədir? Network News Transfer protokoldur. Network News dediyimiz zaman adından da göründüyü kimi şəbəkə ilə bağlı xəbərləri, məlumatları vermək üçün telekonferensiya şeylərdir, protokollar. Telekonferensiya protokolu olaraq proqramımızda olan tək protokol budur. Telekonferensiya nə oldu? Başa düşmədim, nə etdiniz? Telekonferensiya protokoldur, heç nə deyim. Nağarır, mənim funksiyası nədir ki o? Telekonferensiya bu protokollar vasitəsilə edilir. Pollar olmasa telekonferensiya olmaz yani. Yani telekonferensiya olan istifadə elədiyimiz bütün proqramlar, bütün saytlar, bütün internetə qoşulan özəlliklərin hamısı bu protokola uymaq məcburiyyətindədir. Daha doğrusu bu protokol vasitəsilə həyata keçir. Üçüncü olaraq lokal şəbəkələrin ünvanlarına istifadə edəcəyik. Yəni 32 mərtəbəli IP ünvanlarından bəhs edəcəyik. Bunlara da ARP-lar deyirik. ARP protokolları deyirik. ARP protokolları nədir? ARP. ARP-nin adını eşitmiş olarsınız bəlkə də. ARP dediğimiz Address Resolution protokoldur. Nədir, nə işə yarayır, onu bir dənə izah edək. Yəni 32 mərtəbəli IP ünvanları olur. İndi birazdan IP ünvanlarının dərinliyinə qədər bəhs edərkən deyəcəm onlar sizə. 32 mərtəbəli IP ünvanları olur. Onlardır, lokal şəbəkələrin ünvanlarıdır. Daha doğrusu belə deyim sizə. Tam toparlayayım, bircə saniyə beyin toparlayabilsem. Uşaqlar da girib çıxmasa tam qəşəng olacaq. Yəni 32 mərtəbəli IP protokollarımız var əlimizdə. Həmin 32 mərtəbəli IP ünvanlarını, əlimizdə olan 32 mərtəbəli IP ünvanlarını lokal şəbəkələrini, yəni istifadə elədiyimiz lokal şəbəkələrin ünvanlarına çevirmək öntəri istifadə edirik. Yəni internet ünvanlarını, MAC ünvanlarına çevirir. Kısacası belə bir şey deyim. IP MAC ünvanları var. IP ünvanı var, bir de MAC ünvanı var. MAC ünvanı ne olduğunu bilirsiniz. MAC ünvanı ne olduğunu bilen var. Bütün Apple şirketlerinin hamısında normal telefonlarda belə bizim kimi kasıfların telefonunda IP ünvanlardan bəhs edirik. Ama Apple'ın bütün cihazlarında MAC ünvanlardan bəhs edildi artık. Macintosh'un başlangıcında neyi o vaxtdan gələn bir adı? MAC ünvanlardan. IP dediğimiz, bəyəxlərin o izah elədiyək, internet protokoluna bəhs edildik. Ama iPhone'larda veya da Apple'ın diğer məhsullarının hamısında IP yerine MAC ünvanlardan istifadə edildi. Aydın demək istedim. Yani internete koşulmak için istifadə özelliği özlerine xas olmalı. Yani özlerine, öz sistemlerine xas olmalı. Macintosh əməliyyat sisteminə xas olmalı. Özelliği eyni şey. Yani icra elədiyi iş eyni. Sadece özlerine uygun fərqlisini yaradırlar. Növbəti protokol, yani FTP protokolundan biraz bəhs eləyək əslində. FTP protokolundan birazdan qoyub HTTP ilə bir yerde izah edirəm. Elektron post proqramlarından bircə saniyə onun şəklini yükləmişdim deyəsən internetdən. Şəkil üzərində izah eləsəm daha yaxşı başa düşərsiniz onu. Var mı burada? Var mı? Hah, var imiş. Tapdım bir daha. Geniş çatısı var mı?
Ha, diye burada var. Açalım şeklimizi. 4 saniye herkesten. İnternette tattığım bu oldu. Kalim Ali'm 4 saniye. Değil mi? SMTP protokolü nedir? SMTP protokolü Simple Mail Transfer protokolüdür. Bir de POP3 protokolü var. Bunlar da IMAP'lerden de istifade edeceğim onlardan. Nedir mesela? Ben normalde biz yerimizde oturmuşuz, bir tane e-mail yazıram. Baba, bu bizim kompüterimiz. Oturmuşam bir tane e-mail yazıram. Tutak ki e-mailim diye burada da verip Gmail servisinde, serverinde. Yani benim e-mailim Gmail'de açılıp, yani Google Mail'de. Oturmuşam bir tane mail yazdım ki böyle böyle filanca sabahlarım imtihan var veyahut da filanca sabahlarım filanca olacak diye. Enter'i vurdum, send düğmesine bastım, biz elə bilir ki elə birbaşa gedir onun kompüterine düşür. Yani onun e-mailine düşür. Hayır. İlk olarak Simple Mail Transfer protokolu işe düşür. Yani SMTP protokolu işe düşür ve senin eğer e-mailin açtığın e-mail Gmail'daysa yani Google'daysa gəlir düşür onların serverine, mail serverine. Ondan sonra burada gözden geçirildikten sonra SMTP protokolu vasitəsilə internet üzerinden gönderir karşı tarafın, mesela ben gönderdiğim adamın e-maili de ya Yahoo'dadır veya hatta Azerbaycan'da Rus'ta biraz maillilik daha çoktu veya hatta Mail.ru'dadır. Tutaq ki bu Mail.ru'dur. Karşımızdaki adamın e-maili Mail.ru'dadır. Ya Mail.ru şeyinde, serverindedir. Ben Enter'e vururam. SMTP protokolu vasitəsilə benim mail serverimde gözden geçirildikten sonra gelir karşı tarafa Mail.ru'nun veya da indi hansı tarafca, hansı e-maildeca karşı tarafa onların serverine düşür. Düşenden sonra bak böyle bir şey çekeyim size. Böyle mertebeli bir şey var onların serverinde. Yani her e-mail şeylerin serverinde. Belə mertəbəli bir, nə bilim, rəf kimi mi düşünürsünüz, kitab rəf kimi mi düşünürsünüz, nə kimi düşünürsünüz artık düşünün. Mertəbəli bir sistem var. Mən göndərdim e-maili. SMTP protokolu vasitəsilə qarşı tərəfə ötürüldü, qarşı tərəfin serverinə ötürüldü. Orada yoxluyur. Belə bir, dediğim kimi, bir şkaf var. Burada da sizin açdığınız e-maillər sıralanır. Mən yazmışam ki, məsələn, ejdaha@mail.ru. Göndər geçsin həmin e-mailə. Salam yazdım, göndərdim. Göndərdim SMTP protokolu vasitəsilə mənim e-mail serverimdə gözdən keçirildi, ötürüldü internet vasitəsilə qarşı tərəfin serverinə. Qarşı tərəfin serveri POP3 protokolu vasitəsilə bax SMTP var, bir də POP3 var ha. Qarşı tərəf POP3 protokolu vasitəsilə onu gözdən keçirir ki, görüm bunların hansının içində mən göndərdim o əjdaha deyə bir mail var. Varsa əgər bu sırada tapır, onun kompüterinə göndərir. Daha doğrusu onun e-mail adresinə göndərir. Varsa əgər. Yoxdursa əgər, qaytarır yine eyni protokol vasitəsilə mənim özümə bildiriş göndərir ki, qardaş, belə bir e-mail yoxdur. Yoxlayın bir dənə e-mail adresinizdən, nə baxsa. Yoxlayın bir dənə e-mail adresinizdən, görün, ağlınıza gələn şeydə olmayan, mövcud olmayan bir e-mailə göndərə bilirsinizmi? Bizim hərf səhv düşən kimi, əgər sistemdə elə bir e-mail yoxdursa, qarşı bildirim gəlsizdə ki, yanlış göndərmişsiniz. Mailinizi, qarşı tərəfin mailini düzgün şəkildə yazın deyir. Bax, o yoxlama POP3 protokolu vasitəsilə olur. Həmin dediyimiz o yoxlama POP3 protokolu vasitəsilə olur. Bizim göndərdiyimiz SMTP protokolu vasitəsilə olur. Göndərmə SMTP də yadınızda saxlayın. Simple Mail Transfer protokolu. Qarşı tərəfdəki də POP3 protokolu vasitəsilə. Bildiniz nə demək istəyirəm? Yəni, mən e-mail göndərirəmsə, SMTP ilə göndərirəm, qarşındakı qəbul edirsə, POP3 ilə qəbul edir. Bəs qarşındakı da göndərəndə SMTP ilə göndərir, biz qəbul edirəm POP3 ilə? Yenə SMTP, bəli. Eyni şəkildə, hər ikimizdə POP da var, yəni POP3 da var, SMTP də var. Onlar qarşıdakı da göndərəndə SMTP ilə göndərir, mən POP3 ilə qəbul edirəm. Bunlar protokoldur. SMTP dediğimiz Simple Mail Transfer protokoldu. POP3 de dediğimiz Post Office protokoldu. Sadece üçüncü versiyon olarak çıkıp diye üç diye elave edilebilir karşısına.
yazaqlar bunu da bura. Post Office Protocol. Yani üç yazılan 3 de dediğim gibi versiyonun 3'üdür. 3. versiyon olduğu için. Bir de elektron poçtan işlemek için de istifade yani bizim için verilen istifadeye yararlı programlar var. Bu programlar ne programlardı? İndi deyək onlar size. Bunları biz program təminatında keçmişdik. Təkrardan bir de keçəcəyik onların hamısını. Təkrardan keçmişdik aslında. Daha evvelden keçmişdik aslında sorry. Microsoft Outlook'du, Eudora'dı, ondan sonra Outlook Express'di, Mozilla, Mozilla'nın çıxartdığı bəzi programlar var. Thunderbird falan var. Onlardı, ondan sonra Gmail'di, web, Gmail'ın özünün daha doğrusu var mı programı? Yok yok, Gmail'de yok, özün programı yok. Kusus olarak. Kmail var, onlardan istifadə edə bilərik. Debat var, onlardan istifadə edə bilərik. Yazmışam bunlarda notlarınızın içərisində hansı programlardan istifadə edə bilərik e-mail göndərə bilmək üçün. İndi beyninizdə bircə damcı yorğunluq varsa, yorğunluğu istəyirsiniz atın əmridir və daha çox diqqət tələb edir. Yorğunçuluğunuz varsa bir 2 dəqiqə istirahət verək sonra davam edək. Yox, yoxdur səhvlər. Bəli, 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 start eləyən də. Dostu var, əməli, mən haftaya qədər qalamayacağım. Dərsin bölməsi olacaq. Necə yəni? Yəni, bu dərsin hansı hissəsinə keçəcək? Sadəcə proqramımızda olan hissələr. Elə sual düşə bilər bizə. Yəni, canlı Oldu, sual. Çünki, yəni, protokol, internet sahəsi elə bir sahəsi. İnternet sahəsində sizə saynan bir şey, saynan bağlı bir şey soruşmazlar. Çünki hər gün yeni sələr var. Onların özlərinin, yəni, sual quruluşu sərtisi var. Çünki, hər gün çıxan bir şey var. Davam edin. Hə, ağlı kimin ağlı artdısa o yazını yazanlardan. Davam edin, dərsim bizə. Ay, müəllim, mən yazdım. Allah üzrü səhəm, mən pozada da bilmədim. Bilmədən oldu. Yə. İndi bəhs edək internetdəki resursların ünvanlanmasından bəhs edək. Bir balaca anlam yüklü dərs hissəsidir dərsin. Ona görə mən dedim, biraz beyninizi toparlayın, ondan sonra davam edək deyə. Nə barədə anlam yüklü dərsdir? Bu səfər biz bəhs edəcəyik AIP ünvanlarından, DNS ünvanlarından, lokal ünvanlardan bəhs edəcəyik. AIP ünvanlarından bəhs elədik əslində, TCP/IP ünvanlarından bəhs, yəni protokollarından bəhs elədik. TCP/IP protokollarına ikisinə bir yerdə biz deyirik stack. Ağ lövhə paylaşılmasında daha rahat başa düşərik miyə, yoxsa yox. Bunda da sıxıcı olur ki, yuxu basacaq. Elə bunun üstündə izah edirəm. IP ünvanlarından bəhs edərkən, bu arada sol tərəfdə göstərdiklərimiz, keçin səbəbə bəhs elədiyimiz şeylərdən strukturlardır. TCP/IP protokoluna, daha doğrusu TCP/IP stack-i də deyirik buna. TCP/IP stack-inə 3 tip, yəni həmin stack-də 3 tip ünvandan istifadə edir. Biri DNS ünvanıdır, biri IP ünvanıdır, bir də lokal ünvan. Nələrdir bunlar? İndi bir-bir qələmə açsaq izah edək. IP ünvanıdır. İkinci olaraq DNS ünvandan bəhs edərik. Üçüncü olaraq da lokal ünvandan bəhs edərik. Lokal ünvan dediyimiz cari ünvan olsun da, yəni izahlıq bir şey də yoxdur əslində. Yəni aparat ünvanıdır deyirik ona. Normal hər bir aparatımızın özünün ünvanı var. Onlara, yəni ID ünvanları var. Onlara deyirik lokal ünvanlar. IP-ni bayaqlarım izah eləmişdim. İnternet protokolundan bəhs edirik, IP ünvanlarından bəhs edirik. Hər bir internetə qoşulan şəxsin bir IP ünvanı olur. Bir də DNS ünvanlarından bəhs edirik. DNS ünvanı nədir? IP ünvanlarından birinci necə yaranır, strukturu necədir, onlardan bir dənə bəhs edirik. Ondan sonra keçək deyəmə. Şəbəkə səviyyəsi var. Həmin şəbəkə səviyyəsində paketlər IP ünvanlar vasitəsindən ötürülür, bəyəxlərim demişdi. İnternet protokol onlar vasitəsindən ötürülmədi.
Və IP ünvanları da bir-birindən nöqtələrindən ayrılır. Nöqtələr vasitəsindən ayrılır və 4 hissədən ibarət olar cəmi cümlətanı. Məsəl üçün, 75 nöqtə... Nə olsun? 96.218.8 Belə bir IP ünvanımız var. IP ünvanın quruluş strukturundan bəhs edərkən deyirik ki, 4 hissədən ibarət olur. 1, 2, 3, 4. Bax, bunlar IP ünvanlardır. 4 hissədən ibarət olur və 0 ilə 255 arasında rəqəmdən ibarət olur. IP ünvanın içərisində 0 da daxildir. IP ünvanın içərisində 256 oldusa səhvdir. 257 oldusa səhvdir. Mənfi ilə IP ünvanı oldusa səhvdir. Sadəcə 0 və bax, bu rəqəmlər görürsünüz ha burada. Bunların hər biri, hər bir hissəsi 0 ilə 255 arasında ola bilər. Bunlardan hər hansı bir qaydanın pozulduğu yer səhvdir. 0, ən kiçik 0, ən böyük 255 ola bilər. Bu düzdür amma bizə. Bəli. Bu düzdür, ekranda yazdığım düzdür. Bəli. Yəni, nə 0-dan balaca deyil, nə 255-dən böyük deyil heç biri. Və 4 hissədən ibarət olur deyirik. 5-ci bir hissə varsa səhvdir, o IP ünvanı ola bilməz. Və 0 da daxil olduğuna görə, neçədən rəqəm var bunların içərisində? 256. 256. 256-da nə edir? 2 üstü 8 edir. 2 üstü 8 bitdi, eləmi bu? Bitlərin sayı deməli 8-dir. Bunların hər birinə, bayaqlam dediyimin nöqtələrindən ayrılır, 4 hissədən ibarətdir. Hər hissəyə deyirik aktetlər. Aktet. Yaza bilsəm aktetdir. Nəysə, siz aktet olaraq qəbul edin bunu. Qələmi hələ gəlməyib, belə şeyin mousepad-dan yazıram. Bu hər bir hissəyə, hər hissəyə deyirik aktetlər. Bunların hər biri, bunların hər biri. Yaddaşda 8 bit yer tutur deməli. 8 bit. İndi mənə özünüz deyin görün, bir IP ünvanı, bütövlükdə bir IP ünvanı yaddaşda nə qədər yer tutur? 32 bit. Bəli. Bir IP ünvanı yaddaşda 32 bit yer tutur. Çünki hər aktetimiz 8 bitdən ibarətdir. Hər aktetimiz 8 bitdən ibarətdir. Nöqtə aktetdir, IP deməli. Bəli. Nöqtə var, yəni məsələn 75-dən sonrakı nöqtə, 75. Xeyr, nöqtə orada ayrılışdır, ayrılışdır, ayrılışdır. Nöqtə orada ayrılışdır. Bir-birindən ayırır onları. 4 hissəni bir-birinə, yəni 4 dənə hissəyə ayırır. 3 nöqtədən ibarətdir. 4 hissədən ibarətdir. Və hər hissəyə də deyir aktetlər. 4 dənə hissə var da 75, 96, 218, 8. Müəllim, ondan artıq ola bilməz də elə. 4 dənədən. Xeyr, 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 xeyr. 4 dənədən artıq ola bilməz. Ona görə deyirik ki, yəni standart olaraq bunların şeyləri, quruluşları var, struktur var. 4 hissədən ibarət olmalıdır. Bax, nöqtənin sayı 3 dənədir, görürsünüz. Hissə 4-dür, amma yəni 3 dənə nöqtə 4 hissəyə ayrılıb da bunlar. Nöqtənin sayını soruşarsa 3-dür. Hissə sayı soruşarsa 4 hissədən ibarət. Bu bizim quruluş strukturumuz, yəni IP-nin quruluş strukturu belədir. IP-nin quruluş strukturunda ilk olaraq nəyə diqqət eləmək lazımdır? Bir dənə lokal şəbəkə IP-lərindən bəhs eləyək. Lokal şəbəkə IP ünvanları demişik ki, şəbəkə administratoru tərəfindən, qlobal şəbəkələrdə providerlar tərəfindən idarə olunur. Yəni onlar tərəfindən təyin olunur. Lokal şəbəkədə IP ünvanları şəbəkə administratoru, qlobal şəbəkədə providerlar tərəfindən təmin olunur. Lokal şəbəkədə, bunların notlarının içərisində də vermişəm əslində, lokal şəbəkədə IP-lərin avtomatik verilmə prinsipi var, protokolu var. IP-lərin avtomatik verilmə protokoluna deyirik DHCP protokolu. Bu protokol vasitəsilə tənzimləməyimiz mümkündür. Yəni, həmin IP-ləri tənzimləməyimiz mümkündür. Bunu notlarının içərisində bu elmi dili ilə də vermişəm. Daha rahat şəkildə öyrənəcək hissəsində bunun qaydasını.
Oradan olsanız daha rahat öyrünəsiz əslində bu. Bir dənə mən sizə bəhs eləmək istəyirəm IP'nin siniflərindən. IP'nin siniflərindən. IP sinifləri nədir? Bax, məsəl üçün. Yəni, bölək bunları. A, B, C, D, Y. 5 dənə. Birini də əlavə edək bura, birini də əvvəlinə əlavə edək. IP siniflərindən bəhs eləyərkən, yəni bu IP hansı sinif aiddir? A sinifidirmi, B sinifidirmi, C sinifidirmi, D sinifidirmi? Onları bilməkdən ötürü belə strukturdan sıralasaq daha yaxşı olar. Biri qaldı axı, Y-yə qalmadı. Neyse, buradan da Y-ni yazaraq. IP siniflərindən bəhs eləyərkən 5 dənə sinifdən bəhs eləyirik. A, B, C, D, Y sinifləri. İndi hansı IP-lər A-yə, hansılar B-yə, hansılar C-yə, hansılar D-yə aiddir, onlara bir dənə baxaq. Deməli, əgər IP-mizin adresi yazılarkən birinci hissəsində duran oktet, yəni, bu oktet var ha, birinci hissəsində duran oktet. Rəqəmi, əgər 0 ilə 127 arasındadırsa, A sinifinə aiddir. Əgər 128 ilə 191 arasındadırsa, bunu notlarınızın içərisində vermişəm. 191 arasındadırsa, B sinifinə aiddir. Oktet sözü nə oldu? Oktet sözü bölmədir. Dediyi 4 bölmədən ibarətdir. Bunların hər biri, hər bölmənin adı bir oktet. Hə, bildim. Üçüncü olaraq, yadımdan çıxdı rəqəm, bax. 192. Üçüncü olaraq, 192 ilə əgər 223 arasındadırsa, C sinifinə aiddir. Dördüncü olaraq, 224 ilə 239 arasındadırsa, D sinifinə aiddir. 240 ilə 255 arasında olanlar hamısı Y sinifinə aiddir. Bu, bütün hamısından getmir hal söhbət. Bir də təkrar edirəm, bütün hamısından getmir söhbət. Sadəcə, ilk oktetimizin rəqəmindən getir. Yəni, hal-hazırda ekrana yazdığımız, bayaqlarımı yazdığımız bu IP, A sinif IP-sinə aiddir. Çünki, siniflərin fərqi odur ki, siniflərin ötürülmə gücünə görə fərqləri var bən. Yəni, məsəl üçün, hal-hazırda kompüterimizdə açdığımız tutaq ki, A sinifidir, diğərində B sinifidir, diğərində C sinifidir. Yəni, hər IP-yə görə, ötürmə IP-sinə görə, Azərbaycanda 90% şeylərin hamısı demək olar ki, A sinif IP-lərə aiddir olmalı. Amma, belə deyim sizə, C sinif ən çox providerlərdə daha çox istifadə olunur. Heç modem şifrəsi dəyişmişsiniz, 192 ilə başlayır, 198 ilə başlayanlar da var. Yəni, 192-dən başlayır C sinif IP-lərinə dair olanlar var. Yəni, ötürülmə zeynə görə, səviyyəsinə görədir. Bunları yəni, beyninizi də yormayın bu hissələ çox. Miqlərdə çox dərinliyinə indirik, amma sizdə bu qədər şeyinə inməyə ehtiyac yox. Sinifləri bilin bəhs edir. Hansı sinifə nə aiddir bilin bəhs edir. Yəni, hansı IP, İnternetin sürətlidir onlar, yoxsa necə? Xeyr, xeyr, bunlar IP adreslərdir, ünvanlardan. Bildim, yəni o deyir sizi A sinif, B sinif, yəni fərqləri, nəyin dediyiniz fərqləri? Fərqləri bir-birindən, yəni sinif olaraq fərqləri də seçim olaraq, yəni necə deyim sizə? İki, daha yaxşı başa düşəsiniz. Yəni, IP-lərin ötürülmə gücləri olur. Həmin IP-lərin ötürülmə gücünə görə fərqlənir bir-birin. Amma, yenə deyirəm, beyninizi ondan yormaq yerinə bunu sinif olaraq əzbərləyin, rəqəm olaraq əzbərləyin, bəhs edir sizə ki, hansı IP hansı sinifə aiddir deyə. Bir dənə bununla bağlı bir məsələ çıxmışdı qarşıma. Qoyun, onu göndərim, açım sizə. Bax,
Grupu uzatım oradan götürüm. Bir saniye. Mən burada göstərsin, məsələn, qrupa atırsınız. Yox, yox, qrupa, prosto bir şəkili götürməli idim. Ona görə qrupa atdım ki, oradan götürürəm, heç nə olmaz. Ekranda açıram, paylaşıram yəni həmin şeyi. Hazırlığını göstərin, deyir. Birinci olaraq mən sizə nə demişdim? Demişdim ki, bunu yadımızdan çıxartmayaq ki, 0 ilə 255 arasında olmalıdır. Yəni, 4 hissədən ibarət olmalıdır, arasında nöqtələrdən ayrılmalıdır və 0 ilə 255 arasında olmalıdır. Gəlirəm indi bura. Ardıcılığı göstərin, deyir. Biri bu x-dir, bu y-dir, bu z-dir, bu da t-dir. Deyir, düzgün ardıcılığı göstərin. Gəlirəm birinci məsəl üçün qoyaq hansını, t-ni qoyaq birinci. 5 nöqtə, 151 nöqtə, belə şeylə yazsam daha yaxşı olacaq. Yazıram 5 nöqtə, 151, ondan sonra hansını qoya bilərəm? T-dən sonra, bir dənə nöqtə var mı burada? Y-ni qoya bilərəm görək. Nöqtə 43, nöqtə sonra nə? Nöqtəsi yoxdur bilərəm. Nöqtə 43. Yoxdur, deyəm, getmir də bu. Zeyd? Getmir. Olmaz. Birinci olaraq nəyə qoya bilərəm? Birinci olaraq qoyuram Z-i. Birinci Z-i yoxlayaq. 21. Nöqtə qoymuram heç nə. Ondan sonra nə götürə bilərəm? 215 olanda bu uyğun gəlir. Hay məlim, Z-i, T-i. Sonra Y, sonra da ki, heç nə. Aa, gəl, baxıram başdan. 21-i Z-i götürdüm. Gəlirəm başa. 5-i də qoydum mu? Başda nədir? X-də. 5-di, nöqtə 19. 215. Bəli. 215, nöqtə 19. Sonra nə verə bilərəm? T-ni qoya bilərəm mi bundan sonra? D variantına baxıram hələ ki. T-ni qoya bilərəm mi bundan sonra? 5, nöqtə 151. Uyğun gəldi. Ən sonda nöqtə 43. Oldu mən. Sonra qolumuza uyğun gəlir. Gəldi mən, gəldi. Məncə gəlir. D variantı uyğundur. C variantında dediyi kimi eləyə bilərəmmi? B variantını eləyə bilərəmmi? A variantını eləyə bilərəmmi? Bir dənə elə belə birinə seçək, baxaq. B variantına məsəl üçün baxaq. B variantında deyir ki, x-di, t-di, z-di, sonra y-di. X-a baxıram. Yazıram x-i olduğu kimi. 5.19 sonra nədir? T-dir. 5.151 sonra nədir? Z deyir. 21 nöqtə Y. Y'de nə deyir? Nöqtə 43. Yox, olmadı. 0 ilə 255 arası olmur axı. Bəli, 0 ilə 255 arasında olmadı bu hissəsi. Ona görə götürmürəm bunu. B variantını silirəm. Diğerlerinde de bunun kimi qanunlu uyğunsuzluqlar olacaq. Həmin sistemde, həmin məsələdir. Bak, bunu da yerine qoysan həmin şey olacaq. Bunun yerinde yerine qoysan uyğun gəlməyəcək. Hamımız heç bir uyğun gəlməyəcək. Bir dənə bunu qoyanda baxıram ki, mən nə demişdim? Demişdik ki, 4 hissədən ibarət olmalıdır, qardaş. 1, 2, 3, 4 hissə. Doğrudur mu? Doğrudur. Və hər bir hissə 0 ilə 255 arasında olmalıdır, dedik. Bunu hamısını bir-bir yerinə qoyub tapacaq, elə mənlə? Bəli. Bu tip məsələlərdə hamısını bir-bir yerinə qoyub tapırsan. Elə bir o acəb şeylər, oyunları olur. Şeylə, puzzle-ları birləşdirsən, tapırsan falan deyə. Ona bənzər bir məsələ tiplərdir bu. Aydın da demək istədim. Bəli. Bəli, bəli. IP ünvanları dediyimiz budur. İndi keçəyim biraz internet IP-ləri, yəni DNS-lərə keçək biraz. DNS-lərdən bəhs edək. Bu ekran əslində mən ağarda bilərəm kimimə gəlir. Mən bilərəm bu ekranı. Məlum, indi bu vəziyyətdə sorsa bilər o. Neçənci, məsəl üçün, A-ya aiddimi, B-ya aiddimi? Ne hazırda axırıncı diye aitdi de burada. Niye soruşmasın ki? Soruşar. Ne, laf yapma.
Soruşar. Çarşı sorusuna ile asat meseleler bir de ikinci adresimiz beyaklarını DNS'den bensinemiş. DNS ünvanları nedir? Bak, elə bilin ki yani bizim bir adresimiz var, DNS adresimiz var, domainimiz var, hostingimiz var. Nelerdir bu üçünü bir yerde izah edeceğim size. Bak, bir sayt, bir sayt, internet saytı. Her gün işledik de internet saytlarına giririk, YouTube'a giririk, ne bileyim, Google'a giririk, bilmem neye giririk. Her bir sayt özünün domain olur, hosting olur, DNS adresi olur. Ne de domain, ne de hosting, ne de DNS adresi. Bunları izah edeceğim. En sonunda da bir tane size öyle domainlerden de bahsedeceğim bunların içerisinde. Bir de en son olarak izah edeceğim MAC ünvanlarını, onunla da bitireceğim. Bak, domain'de, hosting'de, DNS'de. Bunların üçünü bir yerde izah edeceğim size. Koy yazak. Tadim Beyce burada Ahmetli. Yok, bitirdi. Harca 15 dakika bitireceğim maksimum. Abi ben biraz tez yayın için imtihan açtabilirim. Yaxşı. DNS'de, domain'de, hosting'de. Nelerdi bunlar? DNS diyerken bir kompüterin adresinden bahs olunur. Daha doğrusu bir kompüterin yok, bir saytın gerçek ünvanından bahs olunur. Gerçek ünvanı nedir? Mesela cüm, bizim gördüğümüz, evveler bir süz necə olur internet adresleri? Biz indi yazırıq google.com, youtube.com. Bu domaindir. Bu adların hamısı domaindir. Com'du, az'dı, nə bilim, org'du, dimqovaz yazırıq və yaxud da nə bilim, comstadi.az yazırıq. Bax, bunların hamısı domaindir. Domainlərə birazdan qayıdacağım, bir dənə qısa məlumat verəcəm onlarla bağlı. DNS ünvanları, DNS'in de açıqlaması budur. Domain name sistemdir. O baş hərflərdir. DNS ünvanları da, məsəl üçün Google şirkətinin 216.58.216.164. Əvvəllər saytların adları var ha. Google.com deyə görürük indi. Bax, əvvəllər saytların adları belə idi. Ondan sonra insanlar yadlarında saxlaya bilsinlər deyən maskalamadan istifadə eləmişik, domainlərdən istifadə edirik. Adını qoymuşuq google.com deyə özləri qoyurlar. Əslində, saytın gerçək adı budur. 216.58.216.164 saytın gerçək adı. Bunu bilməyimiz, mən də bir haber eləmiş olmazdı. 216.58.216.164 Enter'i vururam. Görək hansı sayt aparacaq bizi? Aparacaq mı, aparmayacaq mı, bağlanır mı bir sayta, hər hansı bir sayta bağlanmır mı? İndi ətraflı olaraq görək. Düz yazdıq mı? 216.58.216.164 düz. Google'un IP'sinin 4-cü adresi budur. Və yaxud da hər hansı YouTube'un olsun, və yaxud da hər hansı başqa bir saytın olsun. Giriş icazəsini qadağ ediblər. Giriş icazəsini qadağ ediblər. Bütün saytların təməlində bir adres var. Məsəl üçün, yəni yazaq DNS adresi. Baxa kürə çıxır mı? Var mı? Ha, var imiş orada. YouTube'un DNS adresi budur. Protokolları. Verib bizə baxaq görə işləyir mi? Aparaq buraya yapışdıraq. Baxaq görə işləyir mi? Bu verdiyi işləmir. Və yaxud da digər olsun. İşləyir mi? Onlar hər gün yeniləyirlər. Hər gün yenilənir adreslər onları. Yəni, DNS ünvanı deyərsən, saytların gerçək ünvanlarından, gerçək adlarından bəhs edirəsən. Dedilər, DNS başlarına dəyəsən, işləmir heç biri. Saytların gerçək adlarından, gerçək ünvanlarından bəhs edir. Hər bir saytın özünün DNS ünvanı olur. Yəni, biz əslində google.com deyə gördüyümüz adres,
Google.com gördüğümüz adres aslında bir DNS adresi. Bizim beyaklarım dediğimiz gibi DNS dediği, domain dediği, bir de hosting dediği. Biz bir internet sayfa açarken biz teşkilatçılardan, teşkilatçı kurumlardan biz DNS adresleri almış olduk aslında. Bu DNS adresleri beyaklarım dediğimiz adresler. Her bir saytın özünün hele onun o tipte DNS adresi olur. Ve insanlar onu yadlarında saklamağı çetin olur diye. Bak bayağı tasavvurcu google.com'u yadda saklamağı asandı. Yoksa bayağı dediğimiz 216'ını yani gör ne kadar şey DNS adresi yazdı. O sebepdendir ki domain diye bir sistem çıxardılar ve artık burada maskalanma eləyirik biz. Maskalanma dediğimiz nedir? DNS'in üstünü örtmüş oluruz aslında. Yani DNS adresini yazıp girmek yerine farklı domainlerden girmiş olurum. Domainler nelerdir? Domainler beyhanım dediğimiz gibi maskalama için istifade elediğimiz adlardır. Şerti adlardır. Bunlar hamısı şerti daha. Bunu yadınızda saxlayın. Coğrafi deyiz, zonadır, sahaya göre təslim eləməyimiz mümkündür. Ve hərəsinin de özünün anlamları var. Biz deyelim .com. .com aslında komersiya sözünün yaranan bir şeydi ve şirketler için istifade olunur. Komersiya için istifade olunur. Nokta edu dediğimiz education'ın kısaltılmışıdır. Ve təhsil için istifade olunur. Bəli, təhsil için istifade olunur. Nokta mil var. Military sözünden götürülüb. Hərbi məsələlər için istifade olunur. Nokta gov var. Government sözündən götürülüb ingilis dilində, hökumət mənasına gəlir və hökumət portallarında istifadə olunur. .net internet xidmətləri, şəbəkə agentlikləri, providerlərdir, bunlar üçün nəzərdə tutulur. Yəni net dediyimiz internetin neti. Int var məsəl üçün, beynəlxalq təşkilatları üçün istifadə olunur. Yəni .int-di. Beynəlxalq təşkilatları üçün istifadə olunur, international sözündən götürülür. .org var məsəl üçün. Organizasiya, yəni qeyri komersiya təşkilatları üçün istifadə olunur. Organizasiyalar üçün istifadə olunur. Bunlar, yəni DNS-in ünvanlarıdır. DNS-in ad maskalamaları dediyimiz hissələrdir. Bir də milli olanlar var. Yəni milli dediyimiz nədir? Hər hansı bir ölkəyə xas olanlar milli sayılır. Məsələn, .az, .ru, .tr, bu Azərbaycanda, bu Rusiyanda, bu Türkiyanda, bunlar milli gedir. Aydın da demək istedim. Yəni milli domen dediyimiz bunlar. Hər ölkəni milli deyəncə ancaq bizimkini nəzərdə tutmayın ha. Hər hansı bir ölkəyə xasdırsa, onlar milli domenlər gedir. Nələr ola bilər məsəl üçün? Ç var, şeylərin İsveçrənkidir. UA var, Ukraynankidir. Ermənistankini demirəm. CA var, PR var, Fransanındır. CA yazdığımız Kanadancı KA hərflərindən düzəlibdir. Yəni Kanadan şeydir, domaindir. Domainlərdə bir şey yadınızda saxlayın ki, ət işarəsi olmaz. Ət işarəsi e-mail adreslərində, domaində olmaz. Adres bildirir çünki. Domainlərdə sual işarəsi olmaz. Domainlərdə ondan sonra böyükdür, kiçikdir işarəsi olmaz. Nə bilim, vergül olmaz. Bu tip simvollardan istifadə eləmək olmaz. Domain nə ola bilər? Məsəl üçün, ördək.com ola bilər. Problem yoxdur. Heç bir əngəl yoxdur. Məli, sadəcə nöqtə ilə olur, yoxsa? Bəli, nöqtə ilə olur. Başqa heç bir şey nə ola bilər? Bir sayt adını nöqtəsiz yazmışsınız mı heç? Yox. Bəli. Bax, həmin məsələ, sayt adlardır bunlar. Bir də yuxarı səviyyəli domenlər, aşağı səviyyəli domenlər var. Məsəl üçün, ən məşhur saytınız elə, dim.gov.az. Bütün izahlar da onunla bunun üzərindən gedir. Hansı müəllim tərbiyəcək, dim.gov.az'ın üstündə izah edir. dim.gov.az. Bax, fikir verirsiniz, sayta girərkən belə bir ünvan yazıb girməliyik. Burada
Səviyyəli yani domain səviyyələr var. Bak, yuxarı səviyyə domain budur, aşağı səviyyə domain budur, ən aşağı səviyyə domain budur. Səviyyələr ən sondan başa doğru hesablanır. Onu bir dənə yadınızda saxlayın. Bu sayt adının ən yuxarı səviyyədə domain demək hansıydı? Az domain idi. Ondan bir aşağısı gold. İkinci səviyyəli domain gold. Üçüncü səviyyəli domain dim. Yəni səviyyələr soruşası olsa sizdən sondan başa doğru tapılır. Bəyəxlərim, bəhs eləmişdik sizdən. Nələrdən bəhs eləmişdik? Bir saniyə ekranı təmizləyim. Bəyəxlərim, bəhs eləmişdik. Ha, bir də hosting qaldı sizdə. Hosting nədir? Mən internetdə əlimdə olan materialları, bəyəxlərim dedim ki, sizə sayt açmaq üçün mənə lazımdır bir dənə hosting, bir dənə domain, DNS adresi onu da verir bizə. Bir dənə domain lazımdır ki, o saytımın adına qoyum. Yəni, o saytımın adını həmin domain olaraq təyin edeyim və saytıma daxil olsunlar. Birinci gedirəm, hər hansı bir təşkilatçı şirkətdən bir dənə hosting alıram. Elə bilin ki, bu mənim bir hostingimdir, almışam. Və DNS adresi dediyimiz adres də bu hostingimin adresidir. Gəlin, buna siz LoRaDil də başa salım. Orada daha yaxşı başa düşəcəksiniz əslində. Bir dənə belə bir iş yeri açmışam. Bu iş yerimin nəyi olmalıdır? Ünvanı olmalıdır. Heydər Əliyev 54/16 kursun ünvanıdır. Bu iş yerimin bir ünvanı var, gerçək ünvanı var. Heydər Əliyev 54/16. Həmin o gerçək ünvana biz deyirik DNS. Amma biz tamam razıyıq bundan, bu gerçək ünvandır. Amma biz bir insana həmin yeri göstərməkdən ötəri o iş yerinin nəyə lazım olduğunu, o iş yerinin nədə istifadə olduğunu. Bak, deyirsən ki, sən iş yerin haradır? Ya, harada işləyirsən? Heydər Əliyev 54/16 mı deyirsən? Yox. Deyirsən, Kampistadi'da işləyirəm. Və yaxud da asan xidmətin adresini mi deyirsən orada işləyirsən? Yox. Deyirsən ki, asan xidmətdə işləyirəm. Bax, o asan xidmət dediyimiz hissə domaindir. Onun gerçək ünvanı deyil. Domainidir. Bizim bir mağaza açmağımız üçün bizə lazımdır bir dənə obyekt, bir dənə də ad. Onun da ünvanı olmalıdır da bir mağaza açıramsa onun ünvanı onun da var. Yəni adresi rəqəmli şəkildə onsuz da var onun adresi. Və bizə lazımdır mağaza adı, bir də gerçək ünvanı. Gerçək ünvanı Heydər Əliyev 54/16. Bu oldu nə? Bu oldu DNS-imiz. Domainimiz oldu bu adı kamstadi.com və yaxud da com demirəm. Kamstadi deyirəm. İş yerimin üzərinə çıxardıb plakat yapışdırmışam. Bir də nə lazımdır bizə? Plakat əlimizdə durub. Plakatı hara yapışdırmalıyam? Hər hansı bir obyektdə. O obyektimizdə oldu hosting. Mən əlimdə olan kodları, mən sizə dedim ki, kompüterdə yığmışam məsələn, kamstadi az saytı. Əlimdə olan kodları nağarmalıyam? Hər hansı bir yerə atmalıyam da ki, görsənsin, hamı görsün. O atdığım yer hostingdir. Bunun içərisinə atıram. Və o hostingə də siz girib daxil ola biləsiniz deyən bu DNS-i verməkdənsə bir dənə ad qoyuram ki, kamstadi.az deyə bir ad qoymuşam. Girin, baxın oradan. Həmin adı da sizə deyirəm, girib baxırsınız. Amma DNS ünvanını deyəsə olsam, kim də onu yadında saxlayır? DNS ünvanı təməldə olan gerçək ünvandır. Domain özümüzün qoyduğumuz addır. Hosting də orada istifadə elədiyimiz içərisindəki əraziyə hosting deyil. Obyektə hosting deyil. Bu belə. Son olaraq, son bir 3-4 dəqiqə çəkəcək maksimum, bir şey də izah edirəm sizə, ondan da yekunlaşdırırıq bugünkü şəbəkələr dərsimizi. Gəldik bura. Bəyəxlarım, biz bəhs elədik nədən? IP ünvanlarından. İndi bir dənə də IP ünvanları bütün kompüterlarda var, bir də Apple'ın kompüterlarında olan Mac ünvanlardan bəhs eləmişdik. IP ünvanlar dedik ki, 3 hissədən, 3 nöqtədən 4 hissədən ibarət olub, 255-dən yuxarıda ola bilməz. Amma Mac ünvanının bundan fərqli olaraq bir dənə, yəni iş strukturu, iş prinsipi tamam fərqlidir. Nədir fərqi? Mac ünvanları, birinci Mac-ın açıqlamasını yazın. Mac-ın açıqlaması Media Access Control-dur. Olar mı, yoksa yox? Ne? Ben çıxım deyirəm, imtihanı verməyə çatmayacağım.
Çıxmaq istəyirsən çıx. Sonra mən falan şey başa düşmədim deyəm. Yo, videonu atasın, nasıl baxacaq? Atacağım, nə bilim, başa düşmədim demə sonra da. Oldu, oldu. Neçə dəqiqə qalır ses qalıb ki? 2 dəqiqəmiz qalıb, 3 dəqiqə, 4 dəqiqə maksimum. Bu qədər gözləmsən, gözləmsən 5 dəqiqədə. İndiyə kimi qutarmışdıq danışmasaydım. Media Access Control deyirik MAC adresinə. MAC ünvanların quruluş prinsipi necədir? Gəlin baxaq ona. MAC ünvanlarının quruluş prinsipi diğerlerinden farklı olarak burada 6 hisseden ibaret olur. 6 hisseden ibaret olur. Ve nöqteler yerine treyle ayrılır. Nöqteler yerine treyle ayrılır. Mesela için yazıram ki, ne koyabilirim? 2-6 trey. Ondan sonra A0. Şimdi diyeceğim ne demek olduğunu bunlar. Trey. 14. 3 B 3 ne bileyim F A 3 bir tane olsun 1 0 olsun ya 0 1 olsun başlıyoruz karşısına bu harfler size biraz tanış gelir bu harfler size biraz tanış gelir MAC adresleri 16'lık say sistemiyle hesablanır. Daha doğrusu işarelenir. 16'lık say sistemi. 16'lık say sistemini yeni koşulan yoldaşlar maksimum 2 derse say sistemlerini bileceğine ne demek oldu? 16'lık say sistemindedir. 16'lık say sisteminde struktur necəydi? Bilmeyen yoldaşlar üstünde təkrar eləmiş olaq. Deməli, rəqəmlər necə olurdu? 0'dan 9'a kadar eyni rəqəmlər. A, B, normal, C, D, G, F. Bəli. Ondan sonra, yəni 0'dan 9'a kadar eyni rəqəmlər. 9'dan sonra 10 A'dır. 11 B'dir. 12 C'dir. Yadınıza gəlir bunlar. 13 D'dir. 14 Y'dir. 15 de F'dir. 10, 11, 12, 13, 14, 15. Rəqəmlərlə kodlaşdırılır 16'lıq say sistemində. Demişdi ki, 15 dənə, 16 dənə rəqəm var və axırıncı rəqəmi 15'dir. Çünki 16 dənə rəqəm olmalıdır. 0 var burada deyən 16'ın özünü götürmür. Yəni, bu standartlara görə kodlaşdırılır. MAC ünvanları IP ünvanından fərqli olaraq IP ünvanından farklı olarak 16'lık say sistemiyle kodlaştırılır. Aydın de. Məlim, 16'lıkla kodlaştırılırsa, bəs o əvvəldəki 26 niyədir? 16'lık koddan da 26 da öyle, bu 2-6'dır. Hə, 2-6, başa düşdüm. Bəli. Məlim, bir sual versəm olar. Buyur, buyur. Bayaqlarım oğlanlardan kimiydisə bilmədim. Sual verdi ki, imtihana belə bir sual düşə bilər. O nə cür sual idi? Zəhmət olmasa bir də təkrarlasın da. Bilmirəm amma vallahi. Qoy dərsimizi bir dənə izah eləyə, axırda şeylə təkrar eləyə nail olum. Yaxşı. Elə bildim bitib dərs, bağışlayın. Yo, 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 hələ bitmir. Fikir verin quruluşa, yəni strukturuna. 2 6 A 0 14, yəni daha doğrusu 14 deyil, 1 4 3 B F A 0 1 Bu şəkildə kodlaşdırılır. Yəni 16'lıq say sistemində olan rəqəmlərlə kodlaşdırılır. Və bunların digərindən fərqli olaraq hər biri 6, yəni ümumi olaraq daha doğrusu 6 byte yer tutur. 48 bitdir. 48 bitdir. Bunların hər biri nə qədər yer tutur demişdik? 8, eləmi? Bir dənəsi 8, bir oktetin 8 bit yer tutur. Burada 6 dənə oktet var. Deməli, ümumi olaraq yaddaşda 48 bit yer tutacaq. 48 bit yer tutacaq. Ümumi olaraq yaddaşda 48 bit yer tutur. Hər biri 8 bit. Buyur. Mən bu deyirdi, Z0 ilə 255 arasıdır. Burada 255-dən artıq ola bilər. 255 deyil, axı burada heç bir ola bilməz. Çünki burada... Bak fikir verin, 16'lık say sisteminde deyən ancaq 2 rəqəmdən ibarət olur. Anladım ben. 16'lık say sisteminden çünkü. Aydın be.
Bura kadar izah elədiyimiz hissəyə kadar karanlık kalan bir şey var mı? Yox, müəllim. Sağ olun, mən çıxdım, imtihana girəm. Keçən sıxı ilə. Müəllim, karanlık nədir, müəllim?